gördük. Əziz tamaşaçılar, mən Rövşani Ağasəf qızı yenə bu məkandayam və hər birinizi ürəkdən salamlayıram. Bugün biz PR-dan danışacaq. Ümumiyyətlə, Azərbaycanda şov biznes aləmində təbliğat necə aparılır? İnsanlar özlərini necə təqdim edə bilirlər ətrafa, biz vətəndaşlara və biz o təbliğatdan yoruluruqmu? Əxlaq çərçivəsindən nə qədər kənara çıxırıq və yaxud heç çıxmırıq? Elə bu bizim özümüzün cızdığımız bir sərhəddimizdir, bizim əxlaqımız elə cızdığımız o qırmızı xəttə qədərdir. Nə qədərdir? Bugün söhbət eləyəcəyik. PR. Ekranlara yaxın əyləşin, Düz Bazar efirdədir. Hörmətli qonaqlarım, xoş gəlmişsiniz, hər birinizi salamlayıram. Və ilk öncə bir çox uğurlu layihələrə imza atmış Anar Mədətov, xoş gəlmişsiniz. Eləcə, yəni eyni təqdimatı ilə Murad Arif üçün də eləyə bilərəm. Təşəkkürlər. Bir vaxtlar doğrudan da. Yəni, şovmen qısaca, amma kifayət qədər uğurlu layihələrinizi gördük. Niyə dayandınız, onu da soruşacağım. Murad Arif, hoş gəlmişsiniz. Çox sağ olun. Türkan Məmmədli, Prime Time saytının rəhbəri, xoş gəlmişsiniz. Bir xanım, ifaçımız Dalya xanım, əslində adı ilə diqqətimi çox cəlb elədi və özünün PR-ını qurmağa çalışır. Qura bilirmi? Hansı səviyyədə qura bilir? Yəni, müxtəlif səbkili xanımlar, yəni özlərinin PR-ını, belə deyim, təşkil edən xanımlar burada dəvət eləmişik və onların, belə deyə də, şov dili ilə desək, tutub-tutmamaqları. Əslində, mən bu sözdən xoşum gəlmir, amma nə dərəcədə tutur, nə dərəcədə tutmur, indi özlərindən söhbət eləyəcək. Dalya xanım, xoş gəlmişsiniz, yeni başlamışsınız, yeni addım atırsınız, belə deyək. Hər halda çalışacaq ki, biz sizin baxaq ki, sənətiniz hansı səviyyədədir, söhbət eləyəcək. Roza xanım, Zərgərli, xoş gəlmişsiniz. Günel xanım, Ələkbərova, xoş gəlmişsiniz. Günel xanım, xoş gördük və kifayət qədər artıq geniş tamaşaçı kütləsinə öz PR-ı ilə belə deyim də, PR-ını hansı çevrədə, hansı səviyyədə qurub, onu indi burada müzakirə eləyəcək. Amma kifayət qədər artıq tanınan Şəbnəm xanım Tovuzlu, xoş gəlmişsiniz, xoş gördük. Hər birinizi ürəkdən salamlayıram. Başlayaq söhbətə. Hər biriniz, yəni mən ayrı-ayrı istəmirəm, deyəm ki, biriniz-biriniz. Yəni, sualı verəcəm, hər kim istəyər, kim istəsə başlaya bilər hər kəs, yəni ki, sualdan. Amma ilk öncə mən Günel xanım sizi təbrik eləmək istəyirəm. Dünən sizin verilişiniz efirə getdi ARB televiziyasında və maraqlı oldu. Hər halda mənim də xoşuma gəldi. Oturdum, baxdım, yeməyə nə var, elə mi? Yeməyə nə var. Yeməyə nə var. Təşəkkür edirəm sizə, sizin redaktorunuza təşəkkür edirəm ki, hər halda maraqlı bir efir təqdim elədiniz. Mən də fürsətdən istifadə edib, bir yerdə çalışan bütün kollektivimizə, verilişin rəhbərinə, layihənin rəhbərinə, Paşaya, ondan sonra... Hər halda, bax, Mintaç xanıma, mən təşəkkür eləmək istəyirəm ki... Mintaç xanıma, ondan sonra Həmzəyə, bütün, yəni bizimlə çalışan... Həmzə də sizdən işləyir. Komanda, təşəkkür edirəm, çox sağ olsunlar. Uğurlar arzu edirəm. Roza Zərgərinin əsr peşəsi üzə çıxdı. Zülkə xan babayla oxumur da belə çıxın. Çünki İlhamə Quliyev, Allah rəhmət eləsin. Olsaydı, indi biçərdim. Ayıbdır, siz Respublikanın xalq artistisiniz. O nədir? Soxaram, bıçaram, öldürərəm. Otur o xalq artistiyinizə edin. Neçə dəfə ərdə olmuşsan, neçə dəfə nişanlı olmuşsan? Birazdan. Keçək söhbətə. Anadə, sizdən başlayaq. Aha. Yıxılmadım burada, rahat eləşə bilərəm. Burada yıxılsaydım, qəşən PR olacaqdır. Jurnalistlər hər şeyi qoyacaqlar bir kənara. Təsəvvür edin ki, mənim yıxılmağım manşet, belə deyim də, manşetə çıxarılacaqdır. Rövşainə yıxıldı. Paylaşacaqdır. Hə, göründü, bax, belə PR qurulurdu. Anar, niyə bizdə PR, bax, belə qara səviyyədə qurulur? Belə birbaşa iğnəli verim sual. Bu nə biyabırçılıqdır axı? Niyə belə başlayırıq axı biz PR-a? Niyə sənət qalıb bir tərəfdə saçını burdu, gözünü, nə bilim, ki, PR nədir? Hamı çox fikir çəkəcək. PR jargondan əmələ gələn bir sözdür. PR. Public relation. Əslində o elədir. Prodüser sözündə bir 10 il bundan qabaq izah eləyəndə hamı başlayıb ağızlarına çıxıb danışır. PR-ı da izah eləyin, bilsinlər. Jargondan gələn bir sözdür bu. Sadəcə adi show business jargonu. PR. İctimaiyyətlə əlaqə. Yəni, o əlaqəyə nə daxil ola bilər? Yalan da, düz də. Bütün o işləri çevirmək də, hər şey var. Amma bilirsiniz, onu dünyada, Rusiyada, Türkiyədə bu PR-ları gözəl təqdim eləyə bilirlər. Biz niyə eləyə bilmirik? Biz də məhz sizə deyim, çünki PR-la məşğulu olan menedjerlər və mətbuat katibləri satırlar 200-300 manata. Bir gün tərifləyirlər bu adamı, tutam Şəbnəm xanımı, sabah tərifləyirlər Günel xanımı. Sabah Roza xanım da biraz çox verirsə, Roza xanımı, o bizim başa çıxırız, yəni düzgünlük, statistik, düzdüyündür. İndi tərifləyirlər, genədə nəsə eləyirlər.
Yenə də mən özüm neçə dəfə oxumuşam ki, bir Cicero yazırlar, belə eləyirlər. Ümumiyyətlə, PR tərif və tənqid üzərində mi qurulmalıdır? Əslində, PR həm tənqid, həm də tərif üzərində qurulma bir şeydir. Ona görə, mən deyirəm də, nətər o bizdə o, deyirləri, muzikant dili ortalıqda yaranan bir şeydir. PR da jargondan yaranan bir şeydir. Amma bu sadəcə bu PR nə üçün yaranır ki, iştimaiyyətlə müğənnini, artisti, idmançını əlaqə yaratmaq üçün. Və niyə aşağı səviyyədə? Bizdə insan gedir hamamda, məsəl üçün, ya da dənizdə çimir, bu adamı şəkli çəkdirir. Onun şəklini çəkirlər, gəlirlər yalandan, deyirlər ki, Əli Bala, Əli Balayev dənizin qırağında şəkli çəkirir. Bir şey də var da, bəyəm, müğənni özü buna maraqlı deyilmi ki? Müğənniyə maraqlı deyil. Müğənni bilirsiniz nəyə görə bunu eləyir? Məsəl üçün, daşə paparazza eləyir. Paparazza da jurnalistlə danışır ki, mən oradan belə çıxanda, belə eləyəndə, buradan belə çıxan sən çək olsun paparazza. Bu paparazza deyil. Bu genə də Dagvarionus var. Ona görə deyirəm, jurnalist özünə normal hörmət eləsə, o paparazzasında çəkər. Normal nədə stasiyaların eləsə. Yəni bizim qanunlarda o gizli çəkib, çimərlikdə çəkilən şəkildə sabah rahat çəkildə məhkəməyə verə bilir. Bu Türkiyə deyil ki, anam. Məsəl üçün, xanım sayt açdı, hamı bir-biri ilə başladı. Ay yazdı, prime time belə getdi, belə yazdı. O bunu təriflədi. Onu bir-birin qıran kimi başlayırlar, prime time pisdi. Elə olub. Yaxşı, aydındır. Aydındır, təşəkkür edirəm. Yəni, mən sizə onu izah elədim. Yəni, jurnalistika bizdə indi hal-hazırda jurnalistikaya çevrilib. Yoldan keçən bir balaca Azərbaycan dili savadı bilirsə, başlayır bir-iki dənə təriflər yazmaq, yəni başa düşür latın əlifbasın. Latın əlifbasın başa düşdüyünə görə düz yazdır, onu da kimsə yazdırır ona. İndi son vaxtlar nətər hamı mahnı yazır, şeir yazır. Doğru samı, kimə baxmırsın jurnalistikaya? Təşəkkür edirəm, minnətdarım tamaşaçılar. Niyə gəlib burada əyləşən qonaqlar televiziyanı qınıyırlar, jurnalistləri qınıyırlar, bir deyir o çənib bir ayinədə özünə baxsa, yəni cəmiyyət necədirsə, cəmiyyətin şov biznesindən gedir, ha, hələ başqa sahələri qoyuram, necədirsə, biz jurnalistlər, yəni mən heç kimin əlini üzünü yumuram, anarın sözündə haqq var, çünki bugün kifayət qədər jurnalistikada ümumiyyətlə dünyadan xəbər, hələ mən demirəm, ha, universitetin jurnalistika fakültəsini qutarsın, heç qutarmasın, eybi yoxdur, geçsin başqa bir, nə bilim, haran istəyir, özəl universitetini qutarsın, nə bilim, haran, eybi yox, amma ən azı bir dünyadan xəbəri olan, bir əlinə qələm alıb, iki cümləni dalbadal yaza bilən, İnsanlar heç olmasa gəlsinlər də bu jurnalistikada. Razıyam. Azərbaycan deməsinlər. Azərbaycan. Ən azı bir c hərfini c-c-c deməsinlər. Bu heç. Amma niyə hər dəfə axı, yəni qələm əhli qınanmalıdır? Ya insanlar bir özümüzü qınaya bilirikmi? Bir güzgüdə, güzgünü sındırmayaq da özümüz nəyiksə, hamımız qarışıqa, yəni heç kimin xətrinə dəyməsin. Onu da, bəli, şov biznesdə odur və nədirsə onu da göstərirdi insanlar. Soyunan, saçını burduran, burnunu kəstirən, filan yerini şişirdən, 5 dəfə ərə gedən. Biz niyə Rəhman Babayev haqqında pis heç nə yaza bilmirik? Mən maraqlıdır, yaxşı. Bir dən görmüşsünüz pis bir yazı. Nə görmüşü? Pis bir yazı onun haqqında görmüşsünüz. Kim haqqında? Zülfiyyə xanım, Xan Babayev haqqında. Yəni, adam özünü tam başqa cür təqdim eləyir. Hər bir insanın PR-ı haqqında yazılmasın. Razıyam, razıyam. Kim özünü necə təqdim eləyirsə? Razı deyiləm, yaxşı kim təqdim eləyir, pis kim təqdim eləyir. Anarın sözündə PR-ın formulirovkasını verdi. PR brendin yaxşı tərəfə və pis tərəfə satışından ibarətdir. Yəni, əgər bir sima, ifaçı, idmançı kim olursa olsun, bir sima brendə çevrilibsə, artıq, məsələn, 30% əhalidən tanınması varsa da, onun düzgün PR-dan, strategi ilə reklam etmək olar. Məsəl üçün, var ifaçılar, biz indi, belə deyək, bir dönəm uğurlu layihələri deyəndə, məsələn, Muradla bərabər işləmişik, amma məqamlar var ki, mən, Efirdən illər öncədən danışmıram. 2010-cu ildə qaydışımda efirdən direkt başlamadım Roza Zərgərli deyə adımı təzdən təsdiqləməyə. Mən məhz sosial mediyadan başladım. Çünki mən, indi izah edəcəm qulaq. Çünki mən sadəcə portallarda var idim, saytlarda var idim. Oradan televiziyalar mənə başladı dəvət eləməyə. Bu bir tərəfə, amma bir şey də var. Qeyri-peşəkar jurnalistlər çoxdur. Demək olar ki, biz hamımız birbirimizi 24 saat görə bilirik, istədiyimiz anda bir-birimizdən danışabilirik, dostluq münasibətimiz var. Amma çox vaxtı jurnalistlərin bir çoxu qeyri-peşəkarları haqsızdır. Misal gətirəcəm. Konsert elədik, 5 saat yarımlıq bu yay. Konsertdə bütün media dəvət olunmuşdu, bütün media yaxşı qarşılanmışdı. Hamımız yazdı, geyiminlə göz qamaşdırdı, çox gözəl görünürdü. Konsert verdi, plan, uduş oldu, plan oldu. Heç kim demədi ki, konsertin xronometrajı 5 saat yarım oldu. İnsanlar getmək istəmirdi, saat 4 idi, tamaşaçı getmək istəmirdi. Heç kim demədi ki, yayın, indi prodüserdə Anar, Murad da
prodüserlikte var bir katkısı. Heç kim demedi ki, yay vaxtında, avqustda bilet satmaq nə qədər çətindir. Bu tamaşaçı gəldi, bu ifaçının sənətinə dəyər verdi. Bu haqda jurnalistlər yazmadı. Amma jurnalistlər ondan 5 gün sonra klipin təqdimatında nə yazır? Roza Zərgərinin əsr peşəsi üzə çıxdı. İçində də yazır. İçində də yazır. Rejissor. Çünki niyə? Sənət peşəsi illər öncə elə üzə çıxmışdı. Təzə xəbər. Amma təzə yenə yazır. Amma biz nəyə görə? Rejissorluğu da. Amma nəyə görə yazır? Jurnalistə deyəsən, qardaş, niyə yazmırsan başqa bir şey? Nədə bu başlı belir? Tamaşaçı oxumur. Oxuyucu oxumur. Deməli, qeyri peşəkar jurnalist də məhz oxuyucunun kütlənin boyunadır. Aydındır. Bir dəqiqə olar, bir dənə rəy bildirim və ümumiyyətlə bu mövzunu yekunlaşdıraq. Ümumiyyətlə, əgər mövzu PR-dırsa, burada daha çox jurnalistlərdən və jurnalistikanı danışmaq düzgün deyil. Çünki hər bir sənətçi, bayaq Türkan da buna eyham etdi, hər bir sənətçi özünün daxili dünyası, özünün intellektual bagajı, özünün dünya görüşü və zövqü nədirsə, o şəkildə də promotionunu qurur. Bu PR dediyimiz də sənətçidən başlayan bir şeydir, qaynaqlan bir şeydir. Sən mediaya nə verirsənsə, hansı şəkildə özünü təqdim edirsənsə, mediada onun ən qıcıqlandırıcı tərəflərini maaş edəcək və haqqı da var. Bilirsiniz, media aynadır. Media düzəldici, marifləndirici bir qurum olmalı deyil. Normalda, əgər biz özümüzə Avropanı və Amerikanı misal götürürsək, Kanadanı və Avstraliyanı, onların yerli mediası aynadır. Yəni, baş verənlərin təsvirlə məşğuldur. Bir neçə müğənni götürəkdir. Misal üçün, Zülfiyyə xan Babayeva çox doğru bir misaldır. Bu xanım özü cəmiyyətə nə təqdim edirsə, o şəkildə də, o səviyyədə, o keyfiyyətə də PR-ı qurulur. Demək, kimsə əgər PR-ının uğursuzluğundan narazıdırsa, deməli, həmin o sənətçinin özünün təqdimatında biraz problem axtarmalıdır. Misal üçün, sənətçilər adiləşir. Zülfiyyə xan Babayeva illər uzunu adiləşməyə qoymur özünü. Hər verişə çıxmaz, hər proqrama getməz, hər konsertdə oxumaz. Bəzən ona yekə xanalıq deyirik. Amma bugünkü verişdə, misal üçün bu mövzuda, mən anlayıram ki, Zülfiyyə xan Babayeva hər şey doğru deyir. Çünki nə paparazzi şəkillərinə gözü sataşır, nə lazımsız mövzularla gündəmə gəlir. Hər şey insanın özünə alır. İnsan bir il gündəmdə olmadı. Bir il ərzində, bir maqazin verişinə sürət vermədi və bir dənə çıxartdı Melanxoliya adlı klip. Kimlərsə deyə bilər uğurludur, kimlərsə deyə bilər uğursuzdur. Amma baxdın və gördün ki, bu həmin zövqlü Zülfiyyə xan Babayevadır. Yəni, belə işləmək lazımdır. Aydın, təşəkkür edirəm. Siz örnək çəkəcək, misal üçün nə qədər müğənni var da, maşallah, indi bu deyək. Mən örnək çəkəcəyim Zülfiyyə xan Babayevadır. Başqa kimsə varsa yadıma salın. Yəni, baxın, mən onu deyək. Mən sizlə tam razıyam. Doğrudan da, yəni, elə anarım fikrindən də, Türkanın da, Rozanın, hər bir şeydə həqiqət var. Mən razılaşıram. Amma görürsünüz, örnək çəkəcək bu qədər müğənnilər var da yeri gələndə. Amma məhz Zülfiyyə xanımı deyirsiniz. Yəni, o bir dənə odur, yəni gözümün çıxıdır. Əslində çoxdur. Niyə bizim o qədər yaxşı ifaçılarımız var ki, onlar haqqında... PR-ını çox bəyənirəm. Bir dənə söz deyim, mən çox istəyirəm. Hər dəfə bizim bu, biraz belə də bir balaca, yəni mənim yaşıtlarım aiddir. Bunlara, yəni həqiqətən bunlarla onların fərqi çoxdur. Amma gəlin, uşaqlar bir şey deyək. Onlar o vaxt gəliblər, heç show biznesa da gəlməmişdilər. Onlar o vaxt gəlirdilər Azərbaycan estradasının səhnəsinə, belə, belə, çıxmağa. Show biznes yox idi, səhv salmayın. O vaxt Azərbaycanda show biznes yox idi. O vaxt var idi İmkan, o vaxt var idi Rast qrupu, o vaxt var idi Karvan qrupu, o vaxt var idi Aypara. Ayrı heç bir şey yox idi. Ona görə, gəlin belə eləyək, hər bir pakalenyanın öz tanınmışı, öz karifi. Karifeyi də deyə bilmərəm, karifeyi xorda okuyur. Anar, onda bugünkülər nə istəyirlər? Anar, nə istəyirlər? Uğurlu ifaçıları. İndi gəlin, onları qoyaq qırağa. Yəni, Zülfiyyə xan Babayeva oxumur da, belə çıxır, hə? Bizdə hər dəfə bir şey var, onu bunu tərifləyirik. İndiki dövrü tərifləmək lazımdır. Onu bunu tərifləmək lazımdır. Çünki o, bu da bu dövrü tərifləməyəcək. Çünki İlhamə Quliyev, Allah rəhmət eləsin, olsaydı indi biçərdi hamısın. Amma bir adam lazım idi ki, onu desin ki, ayıbdır, siz Respublikanın xalq artistisiniz. O nədir, soxaram, bıçağam, öldürərəm. Oturun, xalq artistiyinizə edin. Təşəkkür edirəm. Günel, bir ifa gəlsin sizdən, çünki müğənniləri efirə dəvət eləmiş isə onlar oxumasa olmaz. Amma Günel, sizə də bir az iradlarım olacaq. İradlarım olacaq, çünki sırf bir tamaşaçı kimi və insan tamaşaçının fikirlərinə görə düşünürəm ki, onu nə məhkəməyə vermək. Yəni, burada mənə elə gəlir ki, siz daha çox tamaşaçı yaddaşında özünüzə götürdüyünüz ləqəblə qalmışsınız.
Yəni, sizin PR-ınız, o hansısa, mən sevmirəm o heyvanı, amma ki, hər halda da pişiyin, yəni adınıza yapışdırılması ilə daha çox sevmirəm. Yəni ki, mən xoşlamam. Pişiyin ən sevimli canlıdır. Mən iti daha çox sevirəm. Necə oxşuyurdu? Yəni ki, hə, Aygün xanıma da oxşuyurdu, yadımdadır klipləndə. Yəni ki, Rövşən Öncanım, bu məni ümumiyyətlə narahat eləmir. Yox, sənətiniz... Əslində Rövşən... Yox, ümumiyyətlə. Bir ara demişdilər. Çox özür istəyirəm, o günə başlayan dövrünə elə biz dostluq edir. Əslində, bu günənin təqsiri deyil, sadəcə klipdən olan uğurlu PR layihənin ismi qaldı bunun üzərində. Ondan sonra heç bir uğurlu layihə olmayıbmı ki, onun üzərində bir xəç çəkə bilsin? Başladı pişikləri almağa da, nə bahalı pişiklər var, hamısını başladılar almağa. Günəl, ondan sonra bir uğurlu layihə eləmədinizmi ki, ən azı o kölgədə qalardı? Belə çıxı ki, elə 10 il bundan qabaq... Artıq bilsiniz necədə, mən indən sonra məsələm üçün də dövməmi də dəyişdirmişəm, indi başqa bir canlını dövmədim, amma yenə... O nə dövməsidir? Çünki mən 2003-cü ildən belə deyirəm də, profesional, yəni bunu açıq deyirəm. Çünki qədəmlərimi başladığım vaxtlarda elə Murad Arif yanımda olanlardan biridir, dostlardan biridir. Başa düşdüm, neyə edirdiniz günü? Mən soruşunda konkret bilirəm, mən sizi çox gözəl tanıram, illərlə də münasibətimiz. Neyə edirdiniz? Bax, nə uğurlu bir iş qoydunuz ortaq, o pişik günü elə pişiklərdən qutardıq. Canım, mən uğurlu nə işlər də eləsəm, dəfələrlə Azərbaycanı təmsil eləmişəm, elə 2011-ci ildə turizm ilində biz Türkiyə getdi, 38 ölkədən oldu ki, türk dilli xalqlar. Orada biz birinci yerə çıxdıq. Amma çox təəssüf ki, verilişlərə dəvət alırdım. Gedirdim sevinə-sevinə diplomlarımla falan filan. Amma o barədə heç kim mənə sual vermirdi. Yenə də birinci yerə çıxdıq. Canım, birinci yerə... Valla, kifayət qədər uğurlu olsa. Niyə Alim Qasımovu, məsələn, gedib xaricdə bir çıxışı artıq bir... Alim Qasımovla sən mən müqayisə eləmirəm. Yox, mən müqayisə eləmirəm. Deməli, artıq uğurlu layihə başqa bir şeydir. Əzim, bax, deyirəm ki, ümumiyyətlə 38 türk dilli... 38 türk dilli xalqların içində Azərbaycan 2011-ci ildə birinci yerə çıxdı. Yəni, bundan uğuru nə ola bilər? Bu da uğurlu. Amma onu deyirəm. Nə ola bilər? Onun uğuru nə ola bilər? Mən deyim. Üzr istəyirəm. Amma mən verilişlərə getdiyim vaxtı, yəni o layihələrim diplomla falan, o qalırdı hamı şəxsi həyatıma. Neçə dəfə ərdə olmuşsan, neçə dəfə nişanlı olmuşsan, nə inəmişsən? Yəni, bu olub mövzu. Buyurun, gəlin ifanızı dinləyək məmnuniyyətlə. Bir sözümə nə iki dəfə demə, neçə dəfə deyim sənə mən. Mən söz deyəndə üz gözünü əymən, yoxsa özüm əyərəm əsəbdən. Bir sözümə nə iki dəfə demə, necə dəfə deyim sənə mən. Mən söz deyəndə üz gözünü əymən, yoxsa özüm əyərəm əsəbdən. Yardına sen beni sevdiğin, seni benim gibi.
Mənim arzum bilsən nədir? Mənim pulum olsun, mən bozbaş radiosu açım. Bu baxdalığa xoş gəldin. Köynəyinizin yaxasını açırsınız. Bu da burada eləşənlər hamısı. İnanın səhər sabah mənim verilişimdən sonra biz nə qədər hamısı küçədə sizi tanıyacaq. Ya demirəm, birdən soyunun. Məsələn, 2-3 düyməsini açan kimi artıq saytlar onu verəcək. Buyur. Hamı soyunur da, böyle soyunmağa qalanda. Gözlə, indi Tolxana bazarından çıxmır, qurban olum sənə. Yəni sənlə işləyənə, xətrinə dəyməsin. Bu nə saçlı yırmısınız? Qurtulun kompleksi. Saçımı aç, saçımı bağla, keçal elə. Üzür istəyirəm. Ana, bir də. Bir də üzür istəyirəm. Birazdan. Sizlə danışaq. Adınız diqqətimi cəlb elədi. Əsr, belə deyim də, anadan gəlmə adınız belədi, yoxsa sonra... Yox, anadan gəlmə adım deyil, bu proyektdir. Proyektlə də görə mən Daliyayım. Öz adınız nədir bəs? Öz adım onlar efirdə deməyim. Ha, yaxşı. Proyektə görə bax, bu da PR-dir ya, bax, bunun özündə. Yəni, demək istəmirsiniz də? Proyektə görə efirdə deyilməm. Aha, nə deməkdir Daliya? Cvitok Gyargina, Gyargin Gülün. Gül adıdır. Gül adıdır. O gülü, yəqin ki, bu adından artıq bu şov biznesdə istəyirsiniz ki, özünüzü göstərəsiniz də, elə mi? Bəli. Güllər kollektivinə xoş gəldin. Aha, doğrudan nə qədər? Hə, roza var. Çiçəklər, çiçəklər, sarı çiçəyim. İndi, Dalya xan, biraz məlumat verin də. Yəni, niyə gəlmişsiniz bu sənətdə? Nə cəlb eləyib sizdə? Parlaq həyat tərzimi, şöhrət, pul para gələcək, toylar olacaqmı? Nədir yəni? Mən əslində uşaqlıqdan musiqi içində böyümüşəm. Birdən-birə olmayıb bu, əlbəttə ki. Sizin ananız da bəstəkardır, deyəsən. Bəli, anam bəstəkardır, amma həvəskar. Öz düzdə oxuyublar mahnılarını. Samir Cəfərov oxuyub, Mətanət xanım oxuyub. Bəli, kim sizə dedi ki, siz müğənni ola bilərsiniz? Yəni, hər halda birinci evdə yəqin ki başladınız da, məsələn, hamamda, ya güzgünün qarşısında. Həmişə fikirləşirdim ki, hə, mən oxuyacam, nə vaxtsa profesional səhnədə oxuyacam. Elə oldu ki, yəni mənim prodüserim bugünkü, prodüser əsl mənasını, yəni məni maliyyə cəhətdən dəstəkləyən bir xanım, mənə bu təklifi elədi. Bəli, təklif elədi. Fərq ondadır. Bəli. Yəni, mesələn, xeyriyyəçidir, yoxsa... Yox, xeyriyyəçi deyil, yəni investor. Investor ayrıdır, prodüser ayrıdır. Hər halda pul... İzah eləmir, bir də məlim tutsun 100-200 manatı, bizdə var burada. Anlar, yəqin ki, pul qoyur, deyəndə, yəni pul götürür. Pul götürəcək sonra, mesələtdir də, yəqin ki. Əgər xanımdırsa, pul götürəcək. Yəni, sponsor xanımdırsa, pulu pulla geriyə alacaq. Adımları o mu sizə diktidir, yoxsa kimsə başqa bir adam? Yox, adımları... O da, amma ki, mən özüm addım atıram, səhv eləyirəm təzdən. Ürəyinizcədimi sizin üçün qurulan bu PR? Yəni ki, ürəyinizcədimi? Bilirsiniz, mən... Mən sizin adınız cəlb elədi, başqa bir şey də deyil. Mən fikirləşirəm ki, mən addım atıram, səhv eləsəm düzəldəcəm. Yəni, həyatda da... Əslində biz... Rövşənənin qonağı kimi gəlmişsiniz, deməli. Artıq tanınacaq. Gəncin üzərinə getməyə, mən düşünürəm ki, sən sadəcə adını eşitmirsən, amma mən biz aşağıda Grimeron'da görüşəndə xanımı tanıdım, amma yadımda deyildi harada görmüşəm. Sən demə, TNB kanalında klipi gedirib, bütün saytlarda yazmış. Çox da maraqlı bir... Sizdən başqa yaxşı. Bütün yox, 2-3 saytda var. Yox, mən bir 4 tada saytda gördüm yazıları ki... Siz saytda PR deyil. Valla adam var ki, gündə ilə saytda manşetlədir. Deyil, Roza, deyil. Bunu təkərə salıq, mənə sala bilməyəcəz. Deməli, mən demək istəyirəm ki, qızın layihəsi klipi uğurlu. Özünə məxsus. Yəni, indi gənclər bilirsiniz də çıxılayır, ya bunu götürürlər, təzə bu... Restorandan bu. Amma çox maraqlı bir klipi var. Türk tiplidir, yaxşı mahnıdır, yaxşı bəstəkardan işləyibdir. Yəni, üzərində çalışıblar. Hiss olunur ki, çalışıb. Kimlə işləyirsiniz? Hansı bəstəkardan işləmişsiniz? Bəstəkarlarla, Muxtar Abseynovla işləmişəm, Emin Şahinlə. Bəstəkardan da çox şey asılı deyə. Məsələn, siz Aygül Səməzadə ilə işləmək lazımdır, Anar bəy, necə Batallığa xoş gəldin. Yəni ki, belə bəstəkarlarla... Emin Şahindən oxumusuz, hə? Bəli, Emin Şahindən. Batallığa xoş gəldin. Yaxşı bəstəkar, görmüşəm. Batallığa xoş gəldin. Çalışdığım qədər yaxşı peşəkar aranjamançılarla işləyirəm. Daliya, bəlkə siz də nəsə bir şey eləyəsiniz. Məsələn, çıxasınız ki, Daliya 5-ci dəfə ərə gedir. Mən də... Və yaxud da... Bilirsiniz, əslində... Nəsə alınmayacaq, hə? Novin Azərbaycan ki, vəbşi ni baxır. Rus dilində danışmaq əzində olmaq. Üstəlik də, Dali, nəsə sizin kökünüz var, biraz o tərəflərə. Ola bilər, bəlkə qarışıqlıq var mı? Yəni, Azərbaycanlı Dali qoya bilməz. Yəni, kimsə sizdə ya o mitsinatıbız fransız musiqəsini sevir. Dalidadan Dali gəlib, yəni, elə bir şey. Qoyun danışsın da. Nəyə gəlmişsiniz bu şoaləminə? Mən sizin sağlıza cavab verəcəm.
Mən istəyirəm demək ki, mən doğrudan da çalışıram. Bilirəm hansısa səhvlərim olur, yəni musiqi cəhətdən çalışıram. Bəli, bax, populyar olmaq istəyirsiniz də. Bax, məsələn, siz çıxırsınız bu səhnəyə. Nəsə eləmək üçün? Köynəyinizin yaxasını açırsınız. Bax, burada əyləşənlər hamısı. İnanın, səhərsi mən verilişimdən sonra biz nə qədər, hamısı küçədə sizi tanıyacaq. Eləməzsiniz. Bəs bu şov biznesdə PR-ı ancaq belə qururlar da. Ya soyunmalısan. Hələ mənim işim sonra olacaq sənin. İnanıram olacaq. İnanıram ki. Oxuduğum imkan verin. Bax, gənc ifaçıdır. Mən soruşuram görüm nə ilə PR eləyəcək. Mən demirəm birdən soyunun. Məsələn 2-3 düyməsini açan kimi artıq saytlar onu verəcək. Buyur. O da maraqlı deyil. Bu gün uje o da maraqlı deyil. Əslində hamı soyunur da belə soyunmağa qalanda. Amma mən Zəhmət olmaz. Evdə hə. Onlar imkan verməyəcəklər. Mənim marağım yoxdur. Yəni, mən elə şeydən uzaqam və mən istəyirəm ki, maraqlı mahnılar oxuyum. Məsələn, nə oxuyasın maraqlı? Bəsən canlı bir damcı oxuya bilərsiniz. Bir damcı, bir damcı. Oxuya bilərsiniz. Nədən oxuyum? Bir dənə xalq mahnısı oxuyun. Şuşanın dağları, başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı, dərdindən ölməyə çoxdur gümanı. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən. Bəsdi. Yaxşı, bəsdini fonoqram oxuyun, gəlin. Gəlin, oxuyun. Dalya, baxaq necə oxur. Anar, nə oldu? İşləyərsinizmi belə müğənniyinlə? Qəşən qızdı. Zəhmət olmaz. O ancaq kişi müğənnilərinə, xanım müğənnilərinə uzaq. Niyə, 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 niyə? Qəlbim, sənə deyəcəyim var Baxmırsam sözə bu aralar Söylə nə üçün sevirsən onu sən Vəfasız çətin eşqdən alır O səni sevmir, onu çıxart yadından O səni sevmir, anlamadı halından xəyanəti üçün Ona böyük təşəkkür sönmüş ürəyimin adından O səni sevmir, anlamadı halından O səni sevmir, onu çıxart yadından Sonunda bitti Yalan deyirdi Vəfasızın biriydi Yaxşı ki zamanında getdi O səni sevmir Onu çıxart yadından O səni sevmir Anlamadı halından Xəyanəti üçün Təşəkkür sönmüş ürəyimin adına O səni sevmiş, onu çıxart yadından O səni sevmiş, anlamadı halından Xəyanəti üçün ona böyük təşəkkür sönmüş ürəyimin adına Səni sevmir, onu çıxart yadından. O səni sevmir, Allah.
atdı halından. Xəyanəti üçün ona böyük təşəkkür. Sınmış ürəyimin adamı. O səni sevmir. Onu çıxart yadından. O səni sevmir. Anlamadı halından. Böyük təşəkkür sınmış ürəyimin adından. Təşəkkür edirəm, bəli, çox sağ olun. Amma yəni düşünürəm ki, biraz geyim tərzinizi, biraz stilinizi. Murad, prodüsorlarsınız da, yəni hər ikiniz, onlar siz də nə məsləhət görərsiniz xanıma? Neynəsin ki, tutsun, tutsun? Mən bir söz sizə deyim, prosesin xətrinizə dəyməsin, bilmirəm, amma onu deməli olacam. Yəni, qız müğənnilərlə çoxun iradəsi Natavana. Ən gözəl layihə Natavanla olub. Yəni, 80 gün dünyanı Azərbaycan şov biznesini çevirib. Bu da Vaqif Qərəzadənin tələbəsidir. Yəni, qızlara qalanda deyil. Sadəcə mən klipi gördüm. Yəni, xeyirli olsun. Amma bir balaca, yəni, hər bir insanda mandraj olur. Amma qırağdan baxdım sizin o klipinizdə. Siz o klipdə çox rahatsız. Çox rahat. Adama ləzzət elədi. Yəni, mən ora baxırdım, o kim kimi sevir, bilmirəm, o İsmail iş, bilmirəm, sizin o mitinatınız kimə yazıb o mahnını, o səni sevmir, bilmirəm, nə inir? Amma oradakı klipə baxdım. Bəstəkar, indi bəstəkar da ola bilir də yanıqlı olur yazır nəsə. Sözlərini tanıyırsınız, mən oradan deməli baxdım sizin klipə, birinci makyajınız orada çox gözəl idi, çox, bilmirəm, makyajınız kimsə eləyib. Kim? Bizim Elnur. Yəni, hər şey yaxşıdır, amma efir üçün... Yəni, çox gözəl idi. Bir də sizin bu belə tərziniz mənim çox xoşuma gəldi və orada da çox rahatsız. Çox rahat. Yəni, həqiqət onu çəkən insana da təşəkkür bildirmək lazımdır. Tanımadığım insanların içindəyəm. Mən tanımadım. Siz artıq bunları tanıyacaqsınız. Bunların hamısını üzünü görəcəksiniz. Mən bir dənə də sizə söyləyəm. Promotiona gələndə burada şillələr var. Şillələr, akulalar. Yəni, şov biznes yox, toy biznesin akulaları. Məndən başqa ya. Mən toya aid deyiləm. Rozası, Muradı. Muradı gündə bir toya 2 dəfə görürük. Başa çıxırsınız. Yəni, belə moment olanda bu akulaların içində o hiti oxuyun. Anam, niyə akul olduq biz? Başa çıxırsınız, nəyə görə edirəm? Mən o hitim. Dinlənən hiti. Dinlənən hiti. Nəyə görə ki, cəmat bilsin. Qoyun, Türkan xanım nəsə deyir. Yəni, o qızı eşitmişik. Bugünkü klipiniz əlaydı. Açın saçlarınızı. Yo, açın, valla, bu nə saçlı yırmısınız? Qurtulun kompleksdən, çox ilə. Mənim çox, gözünüzdə ürək müxtəlif. Yo, yo, mənim klipdə daha çox xoşuma gəlir. Mən də klipdə daha xoşuma gəlir. Sizin də klip xoşuma gəlir. Mən klip xoşuma gəlir. Zülfiyyə xanım Xanbabayevanı çəkdiniz, düzdür mü? Bəlkə nə bizim gələcəkdə bir 30... Dalyanın tər bastı, bax, PR buna deyil. Ola bilər. Bu təvəzikar sadə obrazında öz tamaşaçısı public relations, yəni ictimaiyyət münasibətlər. Xeyr, PR söhbəti olur. Görürsənsə, mən birinci gün tanımırsam, yəni bundan baxmama ehtiyacım yoxdur. Biz bu mövzunu səninlə ingiliscədə apara bilərik. Mən demək istəyirəm ki, tamaşaçıda rəy yaratmaqdan gedirsə söhbət, müğənnisənsə mahnı ilə, aktrisasansə oynadığın obrazlarla, modelsənsə defilənlə və başqa üsul, başqa forma yoxdur. Sən 10 dəfə qeyri-adi bir pozalarda soyuna bilərsən, 20 dəfə qeyri-adi geyimləri geyinə bilərsən, sən burada durub 10 nəfərin 10-u ilə da davaya qalxa bilərsən. Bu, sənin problemlərindir, sənin şəxsi münasibətin, sənin xarakterindir. Bunu kökləyən, bunu insanların dilində əzbər elətdirən əgər trekin yoxdursa, radiolarda sənin mahnın müzakirə olunmursa və o mahnıya görə səni dəvət eləmirlərsə, bitdi, qutardı. Saçıbı aç, saçıbı bağla, keçal elə. Deməli, sadəcə bu PR mövzusu ilə bağlı bir araşdırma aparanda başlıqlar, yəni saytlarda, bayaqdan jurnalistlərdə də danışırıq. Yazılan başlıqlar mənim diqqətimi, yəni mövzuların başlığı, məsələn, çox idi. Sonra belə bir şey də vardı. Vətəndaş niqahında olduğum birindən uşaq dünyaya gətirmək və bunu reklam etmək. Sizcə günah sayılır mı? Məsələn, belə bir... Sonra onun ikinci arvadı olduğum ailə də bunu bilir və belə başlıqlı yazı gedib. Onun ikinci arvadı olduğumu onun ailəsi də bilir. Belə bir başlıqlı yazı idi. Mənim özümə də maraqlı ki, Azərbaycanda iki arvadlılıq, yəni qanunla tənzimlənmir təbii ki və nə dərəcədə, yəni ikinci arvı filan. Söhbət bundan getmir. Bu saytlarda yazılan başlıqlar idi.
Şəbnəm xanım haqqında. Yəni istəyirəm Şəbnəm xanım bunu. Hə, yox, yəni sizin günahınız yoxdur. Mən burada sizi qınamıram. Əslində Şəbnəm bir yerdə günah var. Mən ondan həmişə telefonda danışıram. Bəli. Çox danışırsan, inanırsan, bəli, elə bilirsən o yazılmayacaq. Hər şeyi danışırsan. Sonra o manşetə çevriləndə sən... Şəhər xanım, bir dənə üzr istəyirəm. Mən çox məsləhətlə. İndi mən sizə bir söz deyim. Bax, siz deyirsiniz, prodüser var, qırağda Nipanyatı prodüser var, menedjer var, dırnaq arası menedjer var, jurnalist var, jurnalist var belə. Siz, mən sizdən çox ayım, mən Məhbrimət Piriyevlə işləyirəm. Toy qutardı, məclis qutardı, konsert qutardı. Nə ailə problemi, nə bir şey, Nina dönməşvəsi. Mən ömür billah elə şeylərdən də, bir dəqiqə, uzaq olmaq. Siz kimdənsə dərdləşəndə yadınızda saxlayın. Bu jurnalist yoxdur, bu jurnalistika var. Jurnalistlər bu qədər təhqir etməyəm. Bu da ondan ona zəyin vurur. Yəni, mən imkan vermirəm, bu qədər jurnalistlərə sən təhqir eləyəsən. Bir dəqiqə. Yox, mən hər şey yox. Bir agresiya var səndə. Bilirsiniz, mən sizə bir dənə söz deyim. Çox insanlar bilir ki, mən televiziya rəhbəri də olmuşam, radioda müdür olmuşam. Rövşənə, bir şey deyim. Türkiyə mənim, bizim dostumuzdur, ailə məclisləri də olubdur. Oğlumla gəlmişəm. Türkən deyib ki, olar mı? Heç yerdə çıxmayıb. Şəklini çəkək paylaşaq. Deyim, Türkən, sən mənim əzizimsən. Mənlə bağlı nə qədər sən çəkdir. Mənim uşağımın şəkli olmasın. Niyə mənlə bağlı? Mənim tamaşaçım bilmir ki, neçə uşağım var. Yox, bir dəqiqə, dost olmayan insanlar da var. Günel, mən bunu gizlədə bilirəmsə, bacarıram. Yəni, mən buradan bir dost tövsiyəsi eləmək istəyirəm. Əgər siz şəxsi həyatınızın mənfi və yaxud müsbətlərlə gündəmə gəlmək istəmirsinizsə, xahiş edirəm, 7-dən sandığın arxasında bunu gizlədin. Və bunu gizlətmək çətin bir şey deyil. Sadəcə danışmayın, susun, lütfən. Yəni, ola bilər, Anar, sənin münasibətin Şəbnəm xanımla yaxşıdırsa, sən etibar eləmək məsələsi deyil. Yəni, salam sağ ol. Salam sağ ol. Amma fakt mən bayaq orada da dedim sənə. Nə qədər də yazsar, neynəsə bu adamın fakt mən özüm hal-hazırda getmişəm və eşitmişəm ki, bu adamın mahnısını istəyirlər. Və ona görə bundan indi yazırlar, bu ürəyi təmizdir. Və kiməsə nəsə deyib, mənim oyunla nə dostluğum var, nə işim keçir, nə onun işi məndən keçir. Aydındır, Anar, imkan ver, danışdın. Sadəcə mən düzgünlüyündən deyirəm Azərbaycanda ki, yəni adam, bizdə bu tərz var. Mənim arzum bilsən nədir? Mənim pulum olsun, mən bozbaş radiosu açım. Və bütün o deyirləri bozbaş, o öz millətinə bozbaş deyənlər var. Onları çağırım, deyim ki, qardaş, verməyin ona buna pul radiolarda, aparıcısına, müdürlərinə, nəyəsə. Gəlin, mən sizi pulsuz fırladıram. Amma konsertlərimizdən mən götürürəm. Hamısı da gələr. Başa düşürsünüz, ən bomba bir şey. Ancaq, qulaq asıq, yaxşı, Anar, özvü yaxşıca PR elədin. Müğənnilərlə işləyirsə... Radio Priboy var. Sən Samir Piriyevi, bir dəqiqə, Anar, dinlə bir dəqiqə. Ay, qardaş, Samir Piriyev səviyyəli müğənnidir də. Yəni, hər halda Azərbaycanı təmsil eləmişdi Türkiyədə. Çox gözəl də səsi var idi. Hər halda bugün yoxdur gündəmdə. İndi bilmirəm, Anar oynan haradadır bu il? Toylardadır bütün günü. Ancaq toyxanaya işləyir Samir. Valla, hamı burada toyxanaya işləyir. Amma Samir hər halda gedib Azərbaycanı təmsil eləmişdi Türkiyədə filan. Səsi də gözəl. İndi toyxana bazarından çıxmır, qurban olum sənə. Valla, toyxana bazarından da çıxmasa, xatirə bu bilirsiniz ki, mahnını cəmaata feyziyə belətdirə bilir. Toyxana bazarı da mən sizə bir dənə söz deyim. O da bizim üçün şərəfdir, o sözü işlətmək. Toyxana bazarında 700 adam var və 700-ün öz bir dərdi var. Amma 3500 adam sizin konsertə gələndə əl çalada bilir, əl çalmayır. O da böyük bir sınaqdır. Toyxana bazarı da Toyxana bazarı. Siz elə bilməyin Toyxana bazarı. Toyxanaya elə belə çağırmırlar. Aydındır, təşəkkür edirəm. Toyxanaya da istədiyindən mahnısından çağırırlar. Mən sözümü dedim. Şəbnəm xanım, toya getməyənlər deyəməyinlər, Röşənə xanım acıdan ölürlər. Şov biznesin kişiləri imkan vermirlər. Mən böyük bir sənətkarım. Mənim həyatımda olan insanın ikinci arvadıyam. Kim deyir ki o? Yazıblar da, mən onları götürmüşəm. Ay, onun qurduğunu gedib də. Toya getməyənlər deyəməyinlər, Röşənə xanım acıdan ölürlər. İmkan vermirlər. Orada bilməmişəm səsim yazılır. Anar, bilməmişəm səsim yazılır. Birazdan. Şəbnəm xanım, buyurun. Bax, sustular. Buyurun indi. Mən əvvəla burada hər biri salam sağ ol edir. Elədiyim dostlarımdır. Yəni, ay deyil də bir dəfə görürəm. Həmsin, hər birinin də xətri mənim üçün əzizdir. Sözdən belə çıxır ki, yəni, mən özüm bunları müraciət edirəm, özüm deyirəm, xeyr. Mən o demək deyil ki, mən bilirəm. Yəni, mən necə görürsünüz, oyam. Məndə başqa üz yoxdur arxada.
Bəli, ola bilər saflığımdan, ürək təmizliyimdən kimlərsə istifadə edir. Bu show biznesdə Azərbaycanda tək ikinci dəfə ailə quran müğənni də mən deyiləm. Hətta üç ailələri də olur, dörd ailələri də olur. Bu, heç mən bunlara reaksiya vermirəm də. Kimə nə? Kimə nə? Fakt bugünkü gündə, mənim özümə görə gözəl ailəm var, evladım var. Bu mənim şəxsi işimdir kənarda. Bundan kimə nə? Və jurnalistlər deyirlər. Türkanə xanım da jurnalistdir. Yəni, Türkan xanım. Hər dəfə düzgünlüyə gedən xanımdır. Mən özünə, üzünə görə demirəm. Heç vaxt yalan xəbəri yazmaz. Heç vaxt. Nə düzdür, onu yazar. Və zəng eləyər Şəbnəm xanım. Olar mən bunu açıqlama verim. Yox, yox, hə, belə olur aramızda. Amma elə jurnalistlərimiz var ki, deyirsiniz, mən sizlə razıyam. Yaxşı da var, pis də var. Bəli, hansısa məclisdə otururam, ya bir tədbirdə əyləşirəm, gəlir. Şəbnəm xanım, deyirlər yoldaşınız belə, bəli, ola bilər mən insanım, nə isə ağzımdan qaçırtmışam, yəni mən onu bilməmişəm, o yazır, ya nə isə beyninə zaps eləyir, onu gedib səhəri günü ya axşamı ora başlıq qoyur ki, manşet qoyur içərisə, sonra zəng vururam ki, nəyə görə belə yazırsınız, niyə yazırsınız? Səsinizi yazır mı? Yazım. Yox, səsinizi diktafona yazır mı jurnalist? Mən bilmirəm yazır. Yox, diktafona yazırsa, artıq bir dəqiqə, əgər icazəsiz yazmışsınız, onu məhkəməyə vermək haqqı. Siz bunları bilməlisiniz. Sizin qanunlardan az çox xəbəriniz olmadı. Yox, diktafona yazırsa artıq sizə... Yəni, Şəbnəm çox mülayimdir. O, axırına qədər gedə bilmir. Türkan, bilirsiniz, əgər... Gəlirəm, üzr istəyirəm. Deyirəm ki, bəs niyə bu cür maraqsız, yəni biraz tərbiyəsiz başlıq qoyursunuz. Deyirəm, niyə mənim mahnılarımdan, cəmaat sevir, anar məlim demiş, el, Allaha şükür, bir gün oturmuruq. Toy deyəndə, toy pis bir şey deyil. Toy bizim Azərbaycan xalqımıza məxsus bir şeydir. Bizim show biznesdə, mən bu il 3 konsert verdim bu yay turnasında. Şükür Allah, 500-600 nəfərə qədər adam oldu. Məni sevməsə gəlməz ora. Biletlər də normal satıldı. Hətta bilet satmayanda içəri girməyə çalışırdı. Yəni, mən demirəm, mən böyük bir sənətkarım, yox, Allah eləməsin. Mənim də özümə görə sevənlərim var, məni də istəyənlər, mən dünyanın o başına şənliyinə gedirəmsə, deməli, məni istəyirlər. Mən bugünkü gündə yaxşı maşın sürürəmsə, yaxşı evdə əyləşirəmsə, deməli, məni istəyirlər. Yəni, gör, necə gündədir ki, bizim şov, oturandan ancaq toy bazarı, toy bazarı, ya, odur da bugündə işdə. Anar, ona görə bugündə işdə. Toy bazarı olmasa, siz hansı salam, bir dəqiqə, özür istəyirəm. Mən toya aidiyyətim olmayan insanım, Anar, özüm Siz adi toyxanaya gedirsiniz. Məcburum dostum tanışım. Gəlin bir dənə deyək. Toy olanda mebel satılır. Bir dəqiqə, üzr istəyirəm. Baltalar satılır, parfümeriya satılır. Restoranlarda mərasim zalı olmur. Ay, balam, razıyam, amma yaxşı şey deyil bu. Belə olmamalı. Niyə yaxşı şey deyil? Biznes belə qurulmamalı. Heç bir dünyada bu üzərində şov aləmi qurulmur. Dünyanın heç bir yerində belə şey yoxdur. Siz nə danışırsınız? Toy desin. Harada var? Toy biznesində. Azərbaycanda belədir də. Mən sözümü toy biznesindən ona görə gətirdim ki, yəni şərt burada toydan danışmıram. Yox. Mən zəng vururam, hansısa bir mətbuat, xahiş edirəm, silin də onu, niyə yazmışsınız? Verin məhkəməyə. Bilirsiniz, mən bilmirəm kiminsə. Özü ilə bağlı iki dən cümlə deyim. Bir kəlmə, üzr istəyir Murad bəy, sözü ona gətirdim, vurgulayıb. Çatdıra bilmir. Sona gətirə bilmirəm. Mənə qayıdıb sözü o olur ki, Şəbnəm xanım, belə yazırıq da, belə insanlara daha mara. Deyirəm, niyə mənim mahnılarım? Siz deyirsiniz ki, mənim həyatımda olan insanın ikinci arvadıyam. Kim deyir ki, onlar? Yazıblar da, mən onları götürmüşəm də. Onun qırğını gedib də. Deymişsən də, yəni mən orada bilməmişəm səsim yazılır. Anar, bilməmişəm səsim yazılır. İkinci arvadıyam sözü nə demək ki? Mən hal-hazırda heç kim ikinci arvadı deyiləm. İndi bunu yazacaqlar indi. Aidiyyəti yox. Yoxdur, amma niyə deyirsiniz axı bunu? Rövşən, niyə deyirsiniz? Üzr istəyirəm, baxın, Bakı balacadır. Peyğəmbərimizin dörd arvadı. Yox, başa düşdümə deməyin də, yazmasınlar da. Mən bilməmişəm də, yazır onların səsini. Rövşən, mən onlar bir dənə xahiş edirəm, bir dənə söz deyim. Üzr istəyirəm, Azərbaycan şov biznesi olmasa, bizim cəmaatımız niçin bu it özlərinin bir balaca relax snimat eləsinlər? Birincisi Bakı balacadır. Ümumiyyətlə müğənni, aparıcı, prodüser, fərqi yoxdur. Kimliyindən asılı olmayaraq, əgər bu camiyadasansa, əgər sən azdan çoxdan tanınırsansa, sən şəxsi həyatın barədə danışdın, danışmadın, onsuz da bu müzakirə olunacaq. O ki, qaldı toyları, Rövşən, sən deyirsən ki, niyə müğənnilər toya gedir? Valla, bugünkü gündə aparıcılar müğənnilərdən çox toylarda. İndi sən getmirsən. Amma hamı gedir, çünki hamının pulu oradan çıxır. Yaş, toy söhbətini tutaralım, valla, toy məsələsi.
Məni gələn toya mənə çağırsınlar. Hər kəs sən keyfirə çıxır toy tutmaq üçün. Lütfən toy məsələsən nöqtə qoyaq. Yəni, toydan danışmırıq. Biz tamam başqa bir şeydən danışırıq. O demək deyir ki, müğənnidirsə, o soyunmalıdır, düymə açmalıdır falan filan bu. Buradan Azərbaycan toylarının pisliyək. Azərbaycan, Allah Azərbaycan xalqın canın sağ eləsin ki, bugün hal-hazırda bizim Azərbaycan şov-biznes nümayəndələri Azərbaycan xalqının el şənliyinə görə piyardır da. Amma buradan bu piyarı kövrəmək olmaz axı. Əgər bu tələbat varsa, bu müğənni toya gedirsə, demək onun PR-ı da yaxşıdır. Sevirlər. Valla dirənir. Bəla, Şəbnəm oxusun, xayiş edirəm. Şəbnəm xanım. Şov biznesdə mənim vaxtım az qalır. Mən o qədər bezmişəm artıq. Bax, mənim dilim yansın. Baba, bu qızdan nə istəyirəm ki, yenə də indi keçən də bezdə xanım ağladır. Niyə məcbur edirsiniz insanlar bizə pis şeylər yazsın? Yazmayın da, əziz jurnalistlər. Xanımı niyə belə edirsiniz? Niyə məcbur edirsiniz? Yərdən danışırız ki, aydın səhsən bəhsə danışır ki, mənə qulaq asın o. Bəhsə susursun, danışarız, dağılmamışlar. Birazdan. Biraz siyasətiniz olsun da, danışanda. Yəni, sizi kim yönləndirir? Ümumiyyətlə, prodüsörünüz var mı? O deməli deyil əslində. Özünüz. Düzgün deməli yol seyir. Amma bəlkə də düzgün yol deyir. Kifayət qədər tanındı Şəbnəm xanım. Yox, düzgün yol deyir. Yox, mən ümumiyyət edirəm, bəlkə də. Bəlkə dırnaq arası deyirəm. Şəbnəm xanım mahnılarından da sevilir. Söhbət ondan gedir ki, bu adam ifasından da maraqlıdır. Amma gəlin, çıxaq küçədə, 10 nəfərin arasında sorğu aparaq, Şəbnəm Tovuzunu necə tanıyırsınız? Heç kim mahnısının adını çəkməyəcək. Yox, yox, yox. Orada mənim sevənlər ölməz mahnım, bəxt üzüyü balam. Üç mahnım mənim simam, tanınmadan popüler oldu. Gəlin sizlə bir bəlacə öz aramızda kiçik bir müqavilə bağlayaq da, belə deyək də. Bir neçə vaxtdan sonra biz sizi yenə dəvət eləyək və birbirimizlə düşək şəhərdə, siz çox gözəl bir xanımsınız da, çox gözəl bir xanımsınız, çox, yəni səsiniz də gözəldir, mən istəyəcəm sizdən biraz canlı da bəlacə bir. Klasikları tanımayacaqlar, Şəbnəmi tanıyacaqlar. Mən deyirəm, tanıyacaqlar, anarama necə tanıyacaq? Şəhəni xanım, son bu bir ildə belə yenə deyirəm, jurnalistlərimiz mənim şəxsiyyətim. Elə tanıyacaqlar da, düz demək Türkən xanım. Amma əslində Şəbnəm sənədə var. Rövşənə, bəli, mövzumuz PR-dırsa, demək Şəbnəm xanıma son bir il ərzində qara PR edilibdir. Bu qara PR-ın baş verməməsi də müğənninin öz günahıdır. Yenə qayıdıram özümüzə, yəni sənətçilərə. Nə etmək lazımdır, onlar özü də deyə bilər. Peşəkar prodüserin olmalıdır, peşəkar mətbuat katibin olmalıdır, sosial media marketinə məşğul olan menedjerin olmalıdır. Alışlayıram, Anar, bax, müğənni kitab oxumalıdır. Nə qədər onlar çıxırlar, başlayırlar, sual verirlər, dinə keçirlər. Ay, bu dini qoyun qırağa, dini. Ya mikrofon saxlayın, ya dinlə məşğul olun. Ya da belə eləyin. Peyğəmbər biyaz, əstağfurullah, elə şeylər olmaz demək. Peşəkar ekibimiz olmalıdır. Bu ən vacibdir. Anar, razıyam o fikirlə, mütləq insan müğənni gəldisə bu şov biznesə az çox mütəliyyəsi olmalıdır. Sözlərin... Bu şov biznesdə mənim vaxtım az qalıb. Mən o qədər bezmişəm artıq. Həqiqətən. Ağıllı adam. Yox, bezmək lazım deyil. Peşəkar komanda lazımdır və sərhəd qoymaq lazımdır insanlardan. Bax, o tanımadığınız jurnalistlər sizə yaxınlaşmasın. Lazımsız suallar verməsin. Sizdən istifadə edib qalmaqallı başlar verməsin. Yaxşı, rahat olaq. Cavab verib məqalələr yazanlar da var. Bax, mənim dilim yansın. Baba, bu qızdan nə istəyirəm ki? Yenə də indi, keçən də Veyza xanım ağladı, indi də şəhər. Mənim ağlatmaqla aram yoxdur ya, bura başqa verilişlər deyir. Ay, sən Allah ağla, baba, efir çəkir ağla. Şəhərləm xanım, ağlamayın. Yox, narahat olmayın. Bax, siz qəşən kitab oxuyun. Bax, mən sizə kömək eləyim istəyirsiniz. Mənim təhsilim var. Təhsil başqa şeydir. Sən niyə görə ağlayırsan? Şəhər xanım, niyə ağlayırsınız ki? Sən gözəl ailən var, sən balalarım var, nə görə? Yaxşı, sakit olun. Şəhər xanım, gəlin sizə kömək eləyək. Doğrudan deyirəm, təsir başqa şeydir. Ümumiyyətlə, insanın mütəliyyəli olmağa filan başqa bir şeydir. Doğrudan deyirəm, mən sizi Sibelcana da oxşadıram. Mən çox sevirəm Sibelcanın, yəni ki, hə? Oxşur, Sibelcanı çox sevirəm. Yəni, onun o xanımlığını filan, Şəhər xanımda ona bənzərliyi var. Söz demişdim orada, heç o da mənliyə olmamışdı.
deyirlər ki, Sibelcana oxşarınız var. Deyirəm ki, niyə deyirəm ki, niyə də oxşamayım ki? Yəni sevdiyim bir xanımdır. Orada yazırlar ki, Şəbnəm özünü Sibel. Altdan da şərlə insanlar pis yazır. Bu kimdir? Niyə məcbur edirsiz insanlar bizə pis şeylər yazsın? Niyə yazmayın da, əziz jurnalistlər. Xanımı niyə belə eləyirsiniz? Niyə məcbur edirsiniz? Vallahi onun izləyiciləri jurnalistdən çox yazır. O hamıda olur da. Vallahi mən jurnalistəm. 60 min heç yoxdur izləyici. O mənə də pis şey yazırlar. Biraz pis oldu. Ya sənin dünyasını müzakirə olunmaq Siz məktəbdən oxuyacaqsınız siz. Mən oxumağa görə demirəm, danışma mənə daha önəmlidir. Çünki oxumağı hər yerdə oxuyuram. Danışardınız, danışmamışdınız. Elə xan demiş ki, kibarı verirəm ki, söz kəsməyin. İynə ilə. Üçrətlə Muradla da alır, səndən danışa bilmirəm. Sadəcə Şəbnəmin problemi nədədir? İnsan olur, yaxşı bəxt quşu da belə deyək. Populyarlıq gəldi, ekibi azdır. Özü də bu camiyədə özünü qoruya bilmədi. Ona görə də indi əsəbləri tarıma çəkilib deyə, ona görə ağlayır, kövrəlir. Amma doğrudan da elədir. Mən məsəl üçün... Sadəcə olaraq düzgün yönləndirilmə yoxdur, hamısı pul təhlisidir. Qızım, mən sənə nə qədər istəymişəm, eləyirəm. Siz bilirsiniz ki, mən eləyərəm. Söz deyim, mən sizə baş salım da. Bizdə çox insanlar bu işlə kim ətçiliyi ilə məşğul olur, kim qoyunçuluqla, kim nə ilə məşğul olur, Türkan bilir, gülür. Niyə gülür? Amma məclislərinə dəvət edir o adamı. Sabah illər keçəndən sonra normal bir insan millət vəkili olanda və bu insanları püskünə qoyanda Türkan xanım sizin də kronologiya yadına salacaqlar ki, biz niyə çağırırız? Məsəl üçün deyirəm. İkincisi, o başa düşdü. Mən nəyə görə deyirəm? Yəni, prodüser işində, yaxşı prodüser yaxşı qiymətini bilməlidir. Kimsə gəlib, 100 dəqiqə. Anar, 3 dəfər, 5 dəfər barmaqla sayıb. Bir dəqiqə deyəndə, yəni normal prodüsora maaş verəndə, təbii ki, qısa bir maaş verəndə haradasa uğurluq olur. Onu mən həmişə demişəm. Yəni, prodüsor görməsə ki, bunun orada öz əziyyəti var, bu uğurluqlar həmişə olacaq. Mən prodüsorsuz bu vəziyyətə gəlib çıxmışdım. Sevilirdim, hər şey mənim üçün. Orada sadəcə... Bu bir ildə məni qara PR elədilər, heç özüm də bilmədim. Mən sizə bir dənə söz deyim, bir dənə yadınızda saxlayın, onu çox dahi insanlar deyib, əgər pis deyirlərsə, əgər sevirlərsə, bilin ki, siz gündəmdəsiniz. Əgər pisləmirlərsə, sevmirlərsə, siz gündəmdə yoxsunuz. Mən Şəbnəm xanımı ilk dəfədə görürdüm. Günel, bir dəqiqə qulaqsanda, mən bilirsiniz ki, sözü düz üzə deyən adamım, ən azı 20 ildir televiziyada, heç kimi yalandan tərif eləyəsi deyirəm. Yəni, mən Şəbnəm xanımı ilk dəfədə baxdam, deyirəm, birinci dəfədə ki, Şəbnəm xanımı sizlə canlı olur. Mən də sizi ancaq belə də xəbər agentliklərindən, saytlardan filandan da. Şəbnəm xanım mənə pis təsir bağışlamadı, gerçəkdən. Yəni, bunu tam belə səmimi deyirəm. Qadın mənə doğrudan xoş təsir bağışladı. Qalmaqalı adam deyil, orucluqda da mənə. Yox, yox, əslində onun səmimiyyəti məni cəlb elədi. Düz demirəm Türkan xanım. Yəni, onun səmimiyyəti cəlb elədi. Ən az adam riyakar deyil. Adam, mənə Anar efir başlamazdan öncə dedi ki, sən Şəbnəm... Dedin. Dedin, adam başı üstə deyir, Allah var. Dedi ki, Şəbnəm insan kimi çox yaxşı insandır. Qıraqda populyardır. Amma gerçəkdən bunu tamaşaçılar tam məsuliyyəti ilə deyirəm. Adamda çox müsbət enerji var, müsbət aura var və ən azı səmimiyyət var. Sahəyə uyğun olmayan saflığı var. Hə. Bu dəfə mövzumuz PR olunan müğənilərimizdir. Var ağ və qara PR. Biz göstəririk, göstərilən PR-ların ağ və qara olmasına siz qərar verəcəksiniz. Axı sizin gözünüz tərəzidir, elə isə başladıq. Daim gündəmdə aktuallığı ilə qalan, hər addımı olay yaradan Rəqsanə İsmailova. Bu xanımın hər hərəkəti gündəmdədir. Rəqsanə soyundu, Rəqsanə hamamda şəkil paylaşdı. Rəqsanə anı olmağa hazırlaşır. Rəqsanə xərçək xəstəliyinə tutuldu. İsmailovanın ailəsində həbs. Qeyd edim ki, xanım müğənni özünü çox gözəl PR edir. Məsələn, bir ara onun əkiz övladı olacağı deyilsə də, daha sonra tək övladı dünyaya gəldi. İsmailovanın ailəsində baş verən söz-söhbət bütün mətbuatı bir-birinə vurdu. Oxuduğu mahnıların bəziləri müəyyən təbəqə tərəfindən sevildi. Son zamanlar isə xatunla toy davasına çıxan Rəqsanə, xatunu kiminsə ərini əlindən almaqda ittiham elədi. Xatırladım ki, xanım Rəqsanə hal-hazırda Moskvada yaşayır və evləndiyini bəyan edir. Xalq artisti Aygün Kazımova Bu xanımın elə pul bıraxanı özüdür desək, yanılmaram. Xalq artistinin olduqca düşünülmüş PR-ları olub. Konsert qabağı xanım müğənni hər hansı bir müəyyən mövzu ilə gündəmə gəlir. Xalq artistinin konsert qabağı otel güşəsində paylaşdığı şəkil olay yaratdı. Snopla oxuduğu duet isə Aygünün yaradıcılığında ayrı bir yer tutdu. PR üçün düşünülməsə də, Natavan Həbibi ilə illərdir kəski müharibəsi də gündəmdə söz-söhbət yaratdı. Bir sözlə, xalq artisti Aygün Kazımova PR üçün ən gözlənilməz variantlara əl atır. Xalq artisti Faiq Ağayev
Sənətçi hər gün efirlərdə gözümüzü yoran simalardan deyil. Hər bayram qabağı və konsert öncəsi PR üçün bütün televiziya ekranlarında görə bilərsiniz. Onu da qeyd edək ki, Faiq Ağayev də sırf səhnə fəaliyyəti üçün lazımı PR-lara əl atan sənətçilərimizdəndir. Amma onun da bilinmədən qara PR-lara sürükləndiyini görmək mümkündür. Aygün Kazımov ilə illərdir yaranan qalmaqal, xalq artistinin boşanma xəbəri, Faiq Ağayevin Masallıda döyülməsi ilə bağlı yer alan xəbərləri misal çəkmək olar. Buna baxmayaraq, xalq artisti Faiq Ağayev daim megastar səviyyəsini qoruyub saxlayır. Prodüser Təranə Səmədova. Təranə Səmədova daim gündəmdə olan simalardandır. Elə bu həftə ərzində rəqqasə Reynka ilə yaranan qalmaqalı misal çəkməyə kifayətdir. Xanım prodüserin dediyi hər kəlmə gündəmə bomba kimi düşüb partlayır. Kərimlə ayrılığı, Nusam Musayevlə efirlərin birində yaşanan qalmaqal, sərxoş halda yaxalanması və tez-tez işqə düşüb xəyallar qurması, Müğənni Rəqsani ilə yaşanan müharibə, nikahdan kənar dünyaya övlad gətirməsi və s. xəbərləri misal çəkmək olar. Əməkdar artist Elza Seyidcahan. Xanım Müğənni demək olar ki, hər həftə gündəmdə olan sənətçilərimizdəndir. Belə ki, geyindiyi hər geyim, yazdığı hər şey sənətçinin başına bəla olur. Amma əməkdar artistimiz də düşünülmüş PR-ları yaratır. Elə desəm ki, sənətçinin etdiyi hər hərəkəti düşündüyü PR növüdür. Namiq Qaraçuxurlu. Şov-biznes xarakterli insanları bəyənməyən meyxanaçı müğənni səhnə fəaliyyətində PR üçün düşünülməmiş olsa da, qara PR-lara sürüklənən sənətçilərdəndir. Ailəsindən boşanma xəbəri, Aygün Kazımov ilə oxuduğu düet və xalq artistlə yaşanan ayrılıq nümunədir. Namiq Qaraçuxurlunun Natiq Ritm qrupu ilə oxuduğu düet də sənətçinin səhnə fəaliyyətində yer tutmadı. Müğənni Afaq Aslan. Bu xanımın oxuduğu heç bir mahnı tamaşaçılar tərəfindən yadda qalan olmur. Yadda qalan isə sənətçinin soyunub göstərdiyi bədənidir. Ən əsası isə Afaqın 1 milyona soyunaram dediyi kəlmələri. PR-ın pısından xəbər olmayan şov biznes əhli özlərini necə PR eləyir? Və bunların etdikləri PR-a Bakı sakinləri necə baxır? Onların PR-larını necə dəyərləndirir? Məhz onların fikirlərini eşidəcəyik. Çünki onların gözü tərəzidir. Vapşa baxmıram birincisi olaraq. Onlar vapşa mənim gözümdən düşür, o heylə müğənnilərə mən vapşa qulaq asmıram. Nə qədər yaxşı oxusalar da. Onlar məndən ötürü müğənni deyirlər. Aydın çazımdır falan. Dinləsəm, röya dinləyirəm. Çünki bizdə Azərbaycanda sənətə, incə sənətə başqa baxılır. Sırf pul məqsədi, nə bilim nə, başqa yəni insanların zövqünə oxşayan bir şeylər üzə çıxartmırlar. Mənim yoldaşım o deyir ki, çevir başı bunlara baxma, nəyvə lazımdır, qoymur baxmağa. Olmur. Məncə qoqun, o qədər müğənni var ki, Allah haqq, yuxusunda görən indi oxuyur, hərəsi bir şey çıxardı. Tam dəqiq, nə deyim, üzəyirdi. Dəqiqə Türkiyə şotuna fırlandı, qalxdı. Röyadır, ay gündür. Özlərini atıblar səsənin başına. Nə deyim, da, cəmiyyət içində də qınanma. Vasif Əzmovu, Damlanı. Niyə məhz Damlanı, Vasif Əzmov? Nə bilim, səsləri xoşuma gəldi. Bakı sakinlərin cavabından aydın oldu ki, daha çox pul töküb gündəmdə qalmaq arzusunda olan sənətçilərimizin arzusu elə ürəyində qalır. Sorğumuzun nəticəsindən başa düşülür ki, bugün mavi ekran arxasından televiziyaya baxan tamaşaçılar ən çox Damla, Vasif Əzimov, Şəbnəm Tovuzlu, Asif Məhərimov tipli müğənnilərə qulaq asır. Bitmez, gitsin demişsin, ne kadar akıl.
ailəsi yoxdur, oxuya bilmir, çağıran yoxdur, tələbatı yoxdur. Mən övladlığa körpəlikdən uşaq götürüb saxlamışam və nə əziyyətlər çəkmişəm o uşaqları böyüdəndə, bunu hamı bilir. Hər müğənni hünəri deyir ki, 3 dəfə sənətdən getsin, qayıtsın, eyni yerdən başlasın. Məhkəməyə verəcəm Rövşanəni, məni sıxışdırdı. Birazdan. Murad yaxşı bir söz dedi Şəbnəmə ki, sənin press ataşın, PR menedjerin, mətbuat katibin varmı? Mən 2010-cu ildə yenidən, belə biraz anotasiya verim, yenidən dönəndə mən bir ekipdən döndüm. Mətbuat katibi 1, prodüser 2, menedjer 2, 3, sonra 4-cü PR menedjer, sosial şəbəkələrimi idarə edən insan və artıq, bəli, bəstəkədir. Məsəl üçün, Atəş Mahnım, bir dənə qoy fikrimi izah edəyim də, bütün mövzuları əsərdən danışmanı biraz toxunacaq. Ən partlayalım. Hə, qulaq asla. Atəşdən öncə çox yaxşı İstanbul qızı mahnı var, Zəlmixan Yaqumun sözlərinə, böyük diapazonlu mahnı. Ondan öncə Gəlibdən sevən Aynur Adilqizi illərin bəstəkarı, illərin dostu, çox mükəmməl mahnı, bütün radio dalğalarında verilirdi. Çox böyük bir diapazonlu mahnı, klipi mükəmməl. Amma biz ifaçılar bəyəndiyimiz, seçdiyimiz, özümüzün səs imkanlarını göstərəcəyimiz mahnılar elə də o mahnılar deyil ki, bizə uğur gətirəcək. İllər sonra təsadüfən belə bir Muradla çoxdan tanışıydı. Bir mahnısı var idi, təqdim elədi ki, bu sənə uğur gətirəcək. Otduq bərabər aranjıman, yaxşı da ekipdən çalışdıq, Rüstəmlə falan fəsman. Mahnı oxundu, mahnıya artıq klipə bir az hərə bir tərəfdən amerikanlı dizayner, hərə biri bir az cəsarət qatdılar. Fakt, o dönəmdə Ateş klipində mən oriental oynadım, amma oriental, Anarın dediyində biraz öncə haqq var ki, hər bir deyilən fraza göründüyü kimi deyil. Oriental nə deməkdir? Göbək görünməlidir. Yəni, göbək görünməlidir. Mən klipdə göbəyim görünməyib. Sadəcə belim, bu dəqiqə show biznesdə hamı elə gəzir. Yəni, yeri gələndə. Amma Ateşdə bir balaca bel, bir balaca dinamik mahnı, mahnının təqdimatı, mahnının mətbuat konferansında olan təqdimatı, PR-ı, mahnı gətirdi uğur. Ondan sonra Şirinçay mahnısı var Muraddan bir. Məsəl üçün, çox mahnılar var, amma bir şey var, siz toya da toxundunuz, mən ona toxunub gedəcəm. Mən Atəşi edəndə, mən İstanbul qızı edəndə, mən böyük layihələr eləndə, mən bütün media və dostlarım bilir ki, mən toy bazarına demişdim, olmayacam, sadəcə konsert. Və bunu da cəmi cümü, öz gücümü, o boyda komanda ilə 3 il saxlaya bildim. Sonra mən yenə də qayıtdım çıxdığım yerə, toy bazarına. Sözünüzdən çıxdınız və toy bazarına. Bəli, sözümdən, niyə? Çünki toy bazarında, indi sizə haşiyyədən çıxardıram, sizə demirəm, amma deyirəm, hamıya deyirəm. Sadəcə efirlərə yadındadır, efirlərə çıxanda, sadəcə konsert proqramında mən toya getmirəm deyəndə deyilərdir ki, səsi yoxdur, oxuya bilmir, çağıran yoxdur, tələbatı yoxdur, amma elə deyil. Yəni, bildiyin nədir, hərə bir tərəfdən qınadır. O ki, qaldı saytlara falan fəsman. Mən indi düz elə ARB kanalında 3 gün bundan qədər Ülvira Gilin verilişində bunu açıqladım. Hər kəs hamının ailə statusunu bilir. Şəbinəmdə həmən verilişdə bu məsələləri görmüşdüm. Hamı mənə də tanıyır, bir il yox, iki il yox, da 17 ildir sənətdir. Mənim dostlarım, yaxınlarım bilir ki, bəli, mənim neçə dənə övladım var, düzdür. Amma tamaşaçı bilmir və sonradan gələn, jurnalist demirəm, sonradan sənətə gələnlər, bu cılız insanlar da bilmir. Aha, onun uşaqlarının adı xarici addır, 100% əri xaricidir. Amma mənim illərin dostları var, illərin dostları var, illərin dostları var ki, günəl elə uzağa getməyək. İllərin dostları tanıyırlar mənim. Bilirlər ki, biri özümündür. 3 dənə götürüb saxlamışam. Mən pis iş görməmişəm ki, mən övladlığa körpəlikdən uşaq götürüb saxlamışam və nə əziyyətlər çəkmişəm o uşaqları böyüdəndə. Bunu hamı bilir. Yaxın dostlarım da bilir. Amma camat üçün balaca o belə də sumka daşıyan, diz daşıyanlar, cılız insanlar yazır. Hə, o sponsor da xaricidir, əri də xaricidir. Normal, Şəbinə, qoy məsələ. Normal, həkimdəki dəfə, 5 dəfə ailə qurur, müəllim də qurur, hamı qurur. Elə insanlar var ki, anası 4 dəfə ailə qurur. Bu normaldır. Biz də insanıq, biz robot deyirik ki. Biz də insanıq. Mən media övladlarımı çıxartmırdım, ümumiyyətlə. Artıq böyüklər, ikisi də sənətdədir. Artıq birinin 22 yaşı var, birinin 19 yaşı var. Oğlum aktordur. Mən bunu mediyadan gizlədim ki, bu mənim oğlum deyil. Elə deyil axı. Amma insanlar necə? Şəbinəmin yanacaq ki, göz yaşları. İnanın ki, mən yalan danışmayacağım. Elə axırıncısı Samir Gildən məclisdə yadındadır, gəncədə olanda. Ondan sonra mən dedim, mən bir də sənətdən çıxıb gedirəm.
o qədər depressiya dedim ki, çünki elə cılız insanlar, elə statuslar yazılır, elə şeylər yazılır. Adam özü özündən qorxur. Yaxşı qura bilirsin. Bax, mənə gəlir ki, sizin adınız bu show biznes aləmində daha tez tutdu. Roza Zərgərli. Çünki şov... Yəni, adınız işlərinizdən daha öndə durdu. Yox, yox, siz, bir dənə, sən hər arada təsdiqlədə, çünki illər tanıyırsan, bu tanıyır, Türkan tanıyır. Yəni, təsdiq axtarır. Şəbinə, yox, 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 yox. Həqiqəti, çünki biz sizdən, çünki biz sizdən sadəcə efirlərdə görüşmüşük. Yaxın dostluğumuz olmuyor ki, siz mənim kartoteka, yəni yaradıcılığımı biləsiniz. Bu da normal bir haldır. Ümumiyyətlə də, yəni sizin cəlb edicinizdən özümdən öncə tutmayıbdır. Mənim adım özümdən öncə tutmayıbdır. Çünki, niyə? Mənim fikrimdir. Yox, sizin fikriniz ola bilər ki, elə görünür, amma mənim adım 2000-ci ildə səhnədədir. Mən 5 il fasilədə, bəli, mən getdim, simam unuduldu, amma etdiyim öncə layihələrdən adım unudulmadı. Çünki kəllik klipi, adım... Roza adı biraz maraqlıdır da. Roza Zərgərli ekstravagant kliplərdən vaxtında tutdu, yoxa çıxdı, sonra qayıtdı. Sadəcə bir şey demək istəyirəm. Hər müğənninin hünəri deyil, bu illərin prodüseri var. Hər müğənninin hünəri deyil ki, 3 dəfə sənətdən getsin, qayıtsın, eyni yerdən başlasın. Hər bir gedən müğayəni təzdən və çox əziyyətlə gəlir. Sadəcə mənim bəxtim nədə gətirdi? Gecikirsiniz. Gecikirəm, danışdırardınız da səhərdən. Məhkəməyə verəcəm Rövşanəni, məni sıxışdırdı. Deməli, nəyə görə mənim bəxtim gətirdi? Biz komanda ilə kliplərimizi, mahnılarımızı, işlərimizi layihə olaraq təqdim elədik. Hə, hamısında da mətbuat, ən son... Belə necə oldu mu? Sizcə bəli, ən son elə belə deyim də, bioqrafik roman yazan mənim ilk televiziya camiyəsində Ceyran xanım, Astavadan başqa, Ceyran xanımdan başqa ilk karifeylərə retro veriliş və onları yedan salan, bir də sənətə bu qədər coşku verən mənəm. Yəni, bunu mən... Yox, kimi eləyib? Yox, Bakı vaxtı ilə kimi layihə, dövlət televiziyamızın başqa, elə şov xarakteri layihə, heç kimi eləyib, kim? Yox, olubdur, elə layihələr olubdur. Kim? O qədər, valla, ömür boyu elə layihələr olubdur. Yox, yox, olmuyor. Da olsun. Sonra məsəl üçün, hansı mahnılara... Bu şeylərlə mən həmkərarımın haqqına girə bilmərəm. Həqiqətən, Roza xanım, sizdən qabaqda Azərbaycan mədəniyyətinə xidmət edən teleaparıcılar, jurnalistlər də olub, verişlər də olubdur. İki nəfər oturub, kimisə müzakirə edib, keçmişə qaydaqlar. Yox, iki nəfər olmayıb, 4-5 nəfər olub. Çox şov tipli olmayıb, şalə, indi bizim... Təli xanım. Hə? Mən razı deyiləm. Məncə, bu barədə araşdırın, Roza. Bu barədə araşdırın. Mən bildiyimi danışıram. Selim Mənan qızı, yəni çox məşhur jurnalist dövlət televiziyamızda. Yəni, mən biləm qədər... Ceyran xanım sadəcə dövlət televiziyamızda elə bir layihə olub. Ondan sonra da biz bu qərarə gəlir. Yaxşı, birinci siz eləmişsiniz. Hə, yaxşı, Aysa. Çox sağ olun, təsdiqlədim. Sonra ayrı olan layihələrə yenə. Amma bir məqama toxunum. Siz bilmirsiniz, biz pop ifaçıları, yəni toya gedirik belə. Kim bilir ki, 6 ildir Azərbaycanın xaricdə jüri olaraq, Azərbaycandan xaricdən dəvət alan jüri mənim türk dilli festivalların... Elə eləyin bilək dər. Yox, elə eləyin bilək, yox. Günəl, məsəl üçün, mənim layihəmdə... Yox, mən... Bu, əzizim. O hamısı... Bu, sifat kətibim. Yox, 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 yazırlar. Mən onu başqa yerə gətirəm. Şıxlandırırlar, uşaqlar. Eşitmir. Qulaqasın ki, izah edeyim, qaçım gedim. İşıxlandırırlar. Sadəcə, dostlar, bu, mən getdim Azərbaycanın təmsili. Mənim konkursandım minimum 3-cü yerdən aşağı yer gətirməmişik biz Azərbaycana. Özə o yarışmada məndən bir ilə öncə bu iştirakçı olub. Nasıl yarışmada? Vastoçni bazar, Vastoçni bazar, türk dilli etnopop estrada musiqi festivalı olsun, Make in Asia festivalı olsun. Yəni 6 il. Bir neçə festivaldır. Bəli, bir neçə festivaldır. Mən artıq 6 ildir ki, jüri heyətində. Müsifə. Və bizim konkursantlar gəlir yaxşı nailiyyətlərdir. Bunu da media uşaqlar şıxlandırır. Amma inanın, bu heç kimə maraqlı deyil. Yaxşı, təşəkkür edirik. Sən sağ ol, öpürəm sizi. Minnətdarım. Az getməsdə bir adına verir. Yox, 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 bu gedir. Təşəkkür edirəm, sizə uğurlar. Sağ olun. Bildik ki, show biznesdə çox ilklərə siz... Bəli, bəli, bəli. İlklərə imza atmışsınız. Çox sağ olun ki, bunu şıxlandırırsınız. Amma doğrudan da sadəcə bizim hamımıza bu işdə səbir lazımdır. Allah sizə səbir versin. Heç zamanda göz yaşı axıtmaq lazım deyil. Çox öndəsən deyə bu stres səndə var. O da normaldır. Təşəkkür edir, Roza xanım. Yaxşı, sağ ol, yaxşı yox. Buyurun, sağ olun, sağ salamat gedə bilərsiniz. Hər halda tanıdıq Roza xanımı. Bir də tanıdıq, bir də deyir, müxtəlif rakurslardan onu tanıdıq. Yəni ki, və bildik ki... Emosiyalarını bir üzə verə bilir. Yəni, hə, emosiyalarını da bir... Dalia, necədir vəziyyət? Görürsən mi show biznesi? Qoy, gəlim sənin yanına yiyə. Qoy, belə... Sən show biznesi görürsən, bəlkə gec deyil, geri çəkiləsən. Hə? Qoy, gəlim sənin yanında eləşir. Çəkiləsən, udarsın. Hə?
Geri çəkil Şəbnəm xanım artıq peşmandır. Yarı yoldan qayıtmaq da pisdir elə. Bax sizin tamaşaçınızın. Bizim sənətimiz çox şərəfli sənətdir. Üzr istəyirəm canım, üzr istəyirəm. Bizim müğənniri sənəti yox, üzr istəyirəm. Bizim proqramımız var. Yox, onu demirəm. Ümumiyyətlə müğənnir yox, heç olmaram, imkan vermərəm bu elə şey olar. Dəlim, imkanı. Rəşanər mənim verişimə lavaq çağır. İmkan verməsiz koç qoyacaq bağız. Ancaq özüm də alacaq. Bu yaxınlarda Eldar Mansurova müraciət eləmişəm. Bəli, razılaşıb mı? Bəli, mənə gözəl bir mahnı yazdı. Nə gözəl. Eldar müəllimi salamlayırıq burdan. Möhtəşəm bəstəkardır. Çox sağ olsun. Kəmalə xanım Qasımovanın sözlərinə gözəl musiqi olacaq inşallah. Görərik də necə olur. Yəni, bax, bu qalmaqalı görürsən. Kişilər bir tərəfdən imkan vermir. Qadınlar deyir, ilk imza. Yox, siz heç nə demədiniz. Sonra deyir, mən burada sözüm. Heç Türkiyənin səsi çıxdı. Sonra yenə günah bizim üstümüzdə qalacaq. Heç mənim səsim çıxdı, əziz tamaşaçılar. Burada qırın bir-birinizi. Sonra mən bu yazım desinlər mediyada eləyən. Valla da, biz bu məsələyə baxar. Kişilər gördünüz də, qadınlar imkan vermədi. O birisi dedi ki, birisiz mən ilk, o qədər mən ilklə tarixi, yəni insanam da elə sözünü elə çıxdı ki, elə mi anlar? Yəni ilk şov, hansı şov proqramı dedi aparmışam? Mən? Yadda, yox, Roza xadım dedi ki, yəni mən ilk şov proqramı aparmışam. Yox, mən bütün xalq baxır buna. Qeybət oldu ki, heç kim eşitməsin. Bu şov biznesdə deyil. Bu dükanda da satıcı deyir ki, mən hamudan çox patır satıram. Bu hər yerdə hər şeyin yaxşısı olur. Yəni, elə çox demə. Düz deyil, vergi sabahları gələcək. Yəni, xoşuna gəlir bu aləm. Mən musiqi uzaqlaşasam. Amma o gəlir şov biznesi oxumağa. Siz bunu niyə səhərdən düymə, saç, plavki, kupani? Valla bu canım uşaqdır, gəlir oxumağa. Qoymurlar. Bunlar qoymayacaqlar səni inkişaf eləyəsin. Mən yaradıcılıqla məşğul olum. Ürək yox, ürək yox. Oxu Eldar Mansurovdan, Kemalənin o mahnıları, şeirlərindən. Bax, məsləhət verin, buyurun. Belə at. Təhsilim var mı, Dəliyəm? Musiqi təhsilim yoxdur, jurnalistikamı bitirmişəm. Jurnalistikamı bitirmişəm. Bakı Dövlət Üniversitetini mi? Yox, Qərb Üniversitetini. Hə, Qərb Özəl Üniversitetini bitirmişəm. Niyə jurnalistikana məşğul olmadın, məsələn, müğənniliklə? Gördüyünüz kimi... Bilirsiniz, məndə o fərasət, məndə o bağlı, mən bir dəfə məndə... Biraz ürəkli danışın, biraz belə ürəkli olun. Hə, eşitmək olmur, belə siz başlayırsınız. Yəni, mən bilirsiniz, jurnalist olmaq üçün əslində bağlı qapları açmaq lazımdır. Siz nə danışırsınız, şu aləmində olmaq üçün mənə dağları açmaq lazımdır, bağlı qapı nədir? Oxumaq mənə daha asandır. Bağlı qapı nədir ki, jurnalist üçün? Görürsünüz, hansısa jurnalist Şəbnəm xanım haqqında nəsə yazıb, görürsünüz necə xətir? Mən jurnalist olub kiminsə xətir, bu üçün mən mahnılarımı oxuyum. Bəs onu sizin xətirinizə deyəcəklər. O zaman neyinəcəksiniz? Mən xətirin peşəsidir yazmaq. Açıqca bilmirsinizsə, ədalətin var bağlı qapısı bu qarla, bir dənə də açıq qapısı. Elə açıq qapıya qulasın işlər üzrə. Yerə vurmaqla məşğul deyil, jurnalistlər təsvir edir. Necə deyələr, bacarıqlıqla, onların haqqıdır yazmaq. Amma mən müraciət eləmək istədim, demək istədim odur ki, yəni çox da bu ailə çərçivəsinə girməyin də. Bəni mənim isə məsləhət. Ümumiyyətlə çalışın, az danışın. Ümumiyyətlə çalışın, insanlarla... Elə görürsünüz, danışan insan da deyilər. Çalışın, az danışın. Bir balaca müəyyən bir... Mətbuat kağıtı, bütün nömrələrinizə o cavab versin. Və salam. Sənətinizlə məşğul olun. Mətbuat kağıtı, bir də evsizə salın. Şərnəm xan. Çöldə. Bir də bu, bir də söz deyim. Xoy günəl nəsə demək istəyir, bir fəlsəfi fikir deyəcək. Xayiş edirəm, diqqətlə deyək. Yəni ki, bu, bütün jurnalistlərə şamil olmur. O qədər dırnaq arası jurnalistlər var ki, yəni ki, onlar da heç jurnalist deyirlər. Baxsın, heç jurnalistikanın heç anlayışı yoxdur. O qədər dırnaq arası müğənnilər var ki, bir kəlmə səsləri yoxdur. İşlə deyirsən, canlı oxu günən bir üç dəqiqə səsi üç dəqiqədən sonra. Yəni, sizin peşədən də var. Məhz onlarda ki, insanı, heç mən elementar özümdən deyirəm də, bir dənə nəsə bir insanam da. İnstagram səhifəsi nə deməkdir? Mənim öz özəlimdir. Yəni, mənim bu öz özəlimdir. Nəsə bir stat mı deyim, haradansa xoşuma gəlir, onu yazıram. Mən artıq 5 dəfə boşuyurlar, 5 dəfə ərə verirlər, özlərindən sual cavab. Yəni, bunları da var. Dünya sosial media üzərində qurulub. Xayiş edirəm. Orada. Özəri yazırlar. Siz bunu paylaşırsınız, sizi 500 min, nə bilim, 100 minindir, kimdə nə qədərdir. İnsan izləyir, sonra siz qınırsınız ki, niyə bu təəssürat yarandı. Onu paylaşmışsınız. Da dünya sosial media üzərində qurulub. Bugün bütün dünya ulduzları... Heç bir jurnalistə ehtiyacı yoxdur əslində. Yoxdur ehtiyacı. Bütün mahnı kliplərini məhz sosial media üzərində paylaşıb. Yenə mən Zülfiyyə xanıma qayıdıram. O gün yeni klipi çıxanda dedim, onlar mənim şəkilləri ekskluziv mənə verəsiniz. Demişsiniz, verişdi sizdən danışacaq. Yox, Allah, yox, deməmişdi. Dedi ki, mən birinci onun öz
səhifəmdə paylaşacağım. Sonra mən onu kanallara və falan. Yəni demək istəyirəm ki, orada yazılanlardan kimsə bir qənaətə gəlirsə, bunun da səbəbkarı müğənnilərdir. Ər axtarı efir vasitəsilə. Müğənnidən arxasında bir kişisi də yoxdur. Ər zad belə vecdərin olmurlar. Birazdan. Yaxşı, mən müğənniyəm. Yaxşı olardı ki, mən belə, necə deyim, belə loru dilində deyəcəm. Bir, buraxma verim, deyərlər, müğənnidən arxasında bir kişisi də yoxdur, heç kimi, buraxma insandır. Belə yaxşıdır, yoxsa mənim bir arxamdakı bir ailə olmağım, ailəm olmağı yaxşıdır. Müğənni də olsam. Gündəmə, yazırlar, gündəmə mən çıxarmıyorum. Birini mən deyirəmsə, onunu yazırlar da, abardılıb yazılır, ya millət də qınıyır. Mən pis olsa, müğənnilərimiz var ki, heç ad çəkmirəm. Öz köfünədirlər, heç ərzad belə vecdərini almırlar. Amma yenə, heç onu yazmırlar. Şəbnəm yazıq neynir ki, Gülküm ailəsi var, balası var, oturub, gedir toya, gəlir evə də. Bunun başqa bir şey yoxdur ki. Siz söhbət eləyin, efirdən sonra qalıb söhbət eləyərsiniz. Murad Arif ifa eləsin. Yeni mahnı oxuyacaq. Murad, çox sağ, çox minnətdarıq, çox təşəkkür edirik. Çox qəşəng bir rəy yatımlı mahnı. Evladı olmayanlara da qismət eləsin. Vurgulamaq lazımdır ki, bu Muradın çox düzgün PR kampaniyası gedir və birbaşa özü məşğuldur bununla. Tək edirəm sizin. Çünki yəqin bu həm də onun jurnalist. Türkan xanım, siz özünüz də yəni, bir çox müğənnilərlə işləmişsiniz. Röya ilə, Nura ilə. İndi də işləyirsiniz. Onları mətbuat katibi, siz PR menedjer. Ümumiyyətlə, necə qurursunuz yəni işi? Nədən başlayırsınız ki, yəni, hər şey bir çərçivədə olsun da? Yəni, mən nə qədər onu qurmaq istəsəm də tək başına bu mümkün deyil. Çünki mən həmkarımdan xahiş edirəm ki, bir məlumatı yazanda, əgər söhbət mənim işlədiyim müğənnidən gedirsə, mənə müraciət elə, biz onu birgə səndə müzakirə eləyək, bəlkə yalandı verməyək filan, bəlkə mən bir düzəliş eləyərəm, bir əlavə eləyərəm, amma maalesef heç kim mənə qulaq asmır, yenə də onu verirlər və sonraki proseslər başlayır. Açıqlamamı veririk, təqzib edirik, xahiş edirik mi çıxardırlar. Mən Anar Mədətova, mən müğənnini adam eləyirəmsə, müğənninin indi sortunda budur, biz neyiniyə? Müğənni toya gedirsən, rahat, bir dəqiqə deyən, özür istəyirəm, yox. Birazdan. Tellərini dolayıb, boynuma sal gecələr, boynuma sal gecələr, mənim sirdaşımsınız, gecələr, ay gecələr, gecələr, ay gecələr. Əla, Şəbnəm xanım, gül kimi səsiniz var. Heç kimdən danışmayın. Bax, mən sizə bunu deyirəm. Bax, belə bir bacı kimi sizə deyirəm. Heç kimdən danışmayın. Sosial şəbəkələrdə statusu yazmayın. Oxuyun, qurban olun sizə. Gül kimi səsiniz var. Hər kəsdən demək olar ki, kimi görürəm Eyşənində. Salam, sağ ol. Salam, sağ ol. Valla, hər kəsdən uzaqam. Dalia, gəl bir dənə də ifa eləsən. Gözlerdim, inanmazdım
bu mahnı radiolarda deyəsən gedir, hə? Bu mahnı populyar mahnıdır çox, amma müəllifinin əslində siz olduğunu bilmirdik. Yəni mən şəxsən bilmirdim, amma bu mahnını mən çox eşitmişəm. Ha, onlar siz eşitməmisiniz? Yox, mən çox eşitdim, ha? Gedir eyni vaxtda. Yox, mən bu mahnını çox eşitmişəm. Radiolarda da deyəsən bilmirəm gedib. Hardasa yəni Muxtar Abseynovun mahnı. Kimin? Muxtar. Kimin hansıdır? Muxtar Abseynov. Aha. Amma yəni sizi müəllifi siz ol, yəni daha doğrusu yəni ifaçısı siz olduğunuzu mən bilmirdim. Klip drive-də də baxırsa mən düşünürdüm ki, indi o klipdəki qızdırsa indi mahnı nəsə bir performans göstərəcək də, yəni daha belə. Hə, yəni yavaş-yavaş başlayırdı. Təzə gəlmişəm. Bizdə də belə idi həyəcan, amma bəli də biraz komplekslər var. Ümumiyyətlə o komplekslərdən çıxmalısınız. Verişlərə lazım deyil çıxmaq. Aha, Muratdan verilməsinlər. 4-5 dənə belə hit mahnı çıxarsanız, 4-5 dənə mahnı, siz həm özgüvəniniz artar, həm o 4-5 dənə mahnı çıxara kimi təcrübə yığacaqsınız, həm də verişə çıxanda daha inamlı olacaqsınız. Bu bir dənə, cəmi bir mahnımız var, hit olmağa adaydı da, namizətdir. Bundan daxili kompleksləriniz yetmirsiniz, verişə çıxınca həmin obrazı dağıdırsınız. Verişimizi yavaş-yavaş yekunlaşdırırıq, yəni mən hər kəsə uğurlar arzu edirəm, bugün əslində müzakirə elədik, yəni veriş belə idi ki, mövzunu qoyduq, müzakirə elədik, yəni belə deyim də, xoşa gələn tərəflərdən, xoşa gəlməyən tərəflərdən, PR-ın necə qurulmasından, toy bazarından kimin xoşuna gəlsə də gəlməsə də hər halda söhbət elədik. Əslində günün reallığını çalışdıq ki, tamaşaçıya çatdıraq. Hər kəs qısaca fikirlərini söyləsin, yekunlaşdıraq. Müğənnilər oldu deyənə, mən belə başlayayım, PR-ın burada kinematografiyada da aidiyyəti yoxdur. Sırf müğənnili, musiqi sektorundan PR, mən öz anlamımda yalnız sənin uğurlu mahnındır. Çalışın, hit olacaq, seviləcək, tələb olunacaq və o mahnıya görə dəvət alacağınız əsəri tapın, oxuyun. Yerdə qalan hər şey əfsanədir. Fərq eləmir, kim yazır. Fərq eləmir. Kim yazır, titulu, nə bilim, neçə xit yazır. Amma nə qədər gündəmdə qala biləcək? O çörək qazanacaq, o davam eləsə, ən əsas odur. Müğənnini müğənnidən o repertuarıdır. Sənin repertuarın xalq arasında dillər əzbəri deyilsə, sən müğənni deyilsin. Nə qədər yaxşı oxursan, oxu. Mənim 50-yə yaxın mahnım var, amma onun sadəcə 4-ü populyar. 4 mahnı sevilir, o mahnılarla sevilirəm, o mahnılarla gündəmdə. Amma bir yerdə saymaq da olmaz, addımlamaq lazım. Uğurlu PR-ın arxasında yaxşı repertuarla yanaşı, həm də müğənninin xüsusi öz qoxusu olmalıdır ki, tamaşaçı onu hiss eləsin. Yəni, bugün biz PR-dan siz bayaq dediniz ki, yox, nə kinematografiyadan danışdıq, nə ədəbiyyatdan, sırf şov biznesdəki PR-dan söhbət elədik. Amma biz yəqin ki, bu mövzunu davam etdirəcəyik, çünki ədəbiyyatla da bağlı nə qədər kitab təbliğ olunur, nə qədər kitabın PR-ı aparılır və yaxud da kinematografiya, və yaxud seriallarla bağlı, ümumiyyətlə, PR. Var elə bir reklam gedir ki, gəlirsən, oturursan kinoteatrda, baxırsan ki, film o qədər boş və məzmunsuzdur, bunu sadəcə, yəni bir... Amma o qədər trilleri gözəl olur ki, bu da bir sənətdir, ya, anonsdan da çox şey asılıdır. Eləcə də veriliş, baxırsan, hansısa bir verilişin anonsu, möhtəşəm, şok, ay, bomba partladı, gəlir verilişin içində baxırsan, veriliş bomboşdur. Yəni, ümumiyyətlə, necə olmalıdır, hər halda bu mövzunu biz davam elətdirə bilərik, hər halda. İş özü tutmalı, təkcə anons üzərində qurulmamalıdır. Uğurlar arzu eləyirəm hər birinizə. Şəbnəm xanım, sonda sizin ifanızı eşidir. Siz mənim xoşuma gəldiniz amma, mən bunu deyim. Yəni, əslində mən yenə deyirəm, kim xoşuma gəldisə, onu rahat şəkildə deyirəm. Şükür görüşdürəm. Hə? Günəli izləri tanıram. Dəli xanımı da tanıdım. Əslində, ona da uğurlar arzu eləyirəm. Siz gəncsiniz, cavansınız. Yəni, bütün söz-söhbət bir tərəfə. Siz çox sevindim. Təşəkkür edirəm. Çünki kim zətən harada sən varsan, orada reyting var. Çünki qız da yalmar. Mən heç danışdım ki. Buradan mal alır, oradan mal alır orada. Mütləq, mütləq, anarla maraqlıdır. Təşəkkür edirəm. İki bizim məncə, yəni maraqlı alındı. Yəni oradan da fikir ilk, mən özüm söylədim. Mən də yaşamaq. Klap sendviçdən zətdən eləyərdiniz ki, siz anarla müzakirə. Onda qonaqlara ehtiyac olmayacaq. Elə onda biz qılınc qalxanla çıxar. Təşəkkür edirəm. Dəli xanım, sizə də uğurlar arzu edirəm. Addımlarınız düşərli olsun, sayalı olsun, xeyirli olsun. Və çalışın ki, necə deyərlər, ayaqda dura biləsiniz. Bax, bu şov camiyəsinin içərisində. Bacarın. Şəbnəm xanım, sizə də uğurlar. Günel xanım, sizə də uğurlar. Şəbnəm xanım, dinləyək sizin ifanızı. Günel xanım, deyil
eləyirəm. Şəbnəm xanım, çox sağ olun. Əyləşin, çox minnətdaram. Hər birinizə uğurlar arzu eləyirəm. Çox sağ olun. Dəvətimizi qəbul elədiniz, gəldiniz. Anar düz imkan vermədi danışmağa, amma buna baxmayaraq yenə də mən arada bir iki cümlə nə isə belə qurub quraşdırıb nə isə deyə bildim əziz tamaşaçılar. Mən sustum. Mən bu verilişdə sustum əziz tamaşaçılar. Anar çox sağ olun. Mayra xanım, salamlarımı yetirin. Bu Anar bir dənə kulon bağışlayacağam sənə. Anarla yaşayasan. Yəni burada da hər 5 dəqiqədən bir Anar demədi, Anar dedi. Aha, bu yəqin sevgidən irəli gəlir. Sizə olan sevgidən irəli gəlir. Pisdimi? Oy, nələr baş verir. PR, şov biznesdən, yox, mən özümü şov biznes adamı qətiyyən hesab eləmirəm, amma sabahları. Eləmədən artıq oradan. Yox, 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 mən qətiyyən şov biznes adamı hesab eləmirəm. Aha. Qoxan şirkəti, hamıya xoxuyar. Təşəkkür edirəm hər birinizə. Uğurlar arzu edirəm. Çox sağ olun. Gəldiniz. İnşallah yenə də yəqin ki efirimiz inşallah davam elədikcə görüşəcəyik sizinlə. Minnətdarıq. Sağlıqla qalın. Əziz tamaşaçılar, deməli bizim gözə dəyən rubrikamız indi efirdə olacaq. Bilirsiniz ki, bizim müxbirimiz Həmzə çox istedadlı bir jurnalistdir və həftə ərzində gözünə dəyən, yəni ki, maraqlı məqamları toplayır və siz tamaşaçılara təqdim eləyir. Mən bu dəqiqə təqdimat eləyəcəm gözə dəyən rubrikasının. Baxaq görək, hansı hadisələrlə şou aləmində, belə deyim də, yadda qalan məqamlar oldu. İzləyək. Adam var gözə dəyər, adam var gözdə qalar, adam da var gözdən düşər. Bu dəfə də biz gözə dəyənlər rubrikasında gözümüzə dəyənləri göstərəcəyik. Amma bu gözümüzə dəyənlərin içərisində kimin gözünüzdən düşüb qalxacağını isə siz qərar verəcəksiniz. Elə isə ekranlara yaxın əyləşin. Biz başladıq. Beləliklə, gözümüzə deyənlər, ay ürəyim deyib çıxıb buralardan getməyə hazırlaşan Nazənin oğlu Orxanı dəm dəstgahlı ad günü keçirdi. Beş yaşlı müğənni Röya oğlu Hüseyin ilə çəkdirdiyi fotolar müzakirələrə səbəb oldu. Fotonu 20 mindən çox insan bəyənsə də, tənqidlər də az olmadı. Sosial şəbəkə istifadəçiləri onun belə bir paltarda oğlu ilə şəkil paylaşmasına etiraz etdi. Müğənni Vüqar Muradov, Emil Bədalovun nikahlı qızı Zeynəb üçün keçirdiyi qonaqlığı sətiraltı tənqid etdi. Belə getsə, bizi uşağımızın bezi batırması münasibəti ilə də məclisə dəvət edəcəklər. Pul yığmaq üçün bilmirlərinə etsinlər. Statın sonu. Ezi Seyican qalxanını əlinə alıb şairlərimizi bu həftə hədələdi. Yeni evlənən Natəvanın hamilə olub olmadığı isə həftə ərzində bilinmədi. Kərim də dinc dayanmadı. Gözümüzə dəyən oldu ki, Kərim bıçağını əlinə alıb ustasını bıçağından keçirmək istədi. Müğənni Vasif Məhərəmli sevincini saxlaya bilmədi. Əməkdar artist adına layiq görülən sənətçi xoş anlar yaşadığını dilə gətirdi. Gözümüzə dəyən məqamlardan biri də ayanın kimi üçün ürəyinin ağırması oldu. Bütün bunlardan xəbəriniz olsa da, amma xəbəriniz olmayacaq ki, ölkənin hansı til aparıcısı və əməkdar artisti ər davasına çıxdı. Bəli, gözə dəyən rubrikasını izlədik və sonda marağımı cəlb elədi. Gələn həftə biləcəksiniz ki, hansı əməkdar artist ər davasına çıxdı. Vay, vay, vay. Həmizə bu xəbərləri hardan toplayırsan, hardan? Hər halda tamaşaçıların marağına səbəb olacaq. Bax, belə əziz tamaşaçılar, siz düz bazara baxdınız. Mən indi nə dərs keçəcəm, nə yol göstərəcəm. Çünki hərənin bir həyat yolu var. Hər kəsin özünə seçdiyi bir cığır var, bir yol var. Yəni, istəyər o yolla sağa gedər, istəyər o yolla sola gedər, lap istəyər yolunu azar. Ondan bizə nə, sənə nə, mənə nə? Lap elə mənə nə ki, kimsə saçını burdurdu, qırmızıya boyadı, yaşıla boyadı, valla mənə nə? Və yaxud da onun bunun villasında şəkil çəkdirib, ərim, nə bilim, sponsorum, sevgilim mənə villa aldı desin, yenə mənə nə? Hansısa maşının adını düzgün söyləməyib reklam eləsin, yenə də mənə nə, vallahi elə mənə nə, elə sizə də nə. Amma kimsə burnunu kəstirir, reklam eləyir, əhvalımızı körlüyür, zövqümüzü körlüyür, boş-boş xəbərləri yayır, yenə mənə nə. Amma nə eləyəsən? Sənət olmayandan sonra ya saçını burdurmaqla, ya qırmızıya boyamaqla, ya da elə burnunu kəstirməklə gündəmdə qalmaq olar. Allah köməyiniz olsun, görüşərik.